salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən Qabil Türkoğlu sizlərlə canlı yayındayam. Elə bax, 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 son dəqiqə ən gözəl xəbəri aldım. Bax, bax, gördünüz elə TikTok izləyici, TikTok-u qabaq açmışdım elə bir, iki də, üç dəqiqə qabaq. Elə son anda ən dəhşətli xəbəri aldım. Gələk bilirsiniz nədir? Gündəmdə xəbər çoxdur. Gündə, yəni hər gün çox xəbərlər olur. Yəni dünyanın o düz vaxtlarında illərlə olan xəbəri indi biz bir gündə alırıq. Amma əsas temanı tutmaq lazımdır. Temanı tutmaq lazımdır. Hardan İngiliz çıxırsa orada fırtına qopacaq. Temanı tutmaq lazımdır. Və elə son dəqiqə xəbər aldım ki, BP Azərbaycandakı hissələrini satışa çıxartdı. Bu çox dəhşətli xəbərdir. Bu çox, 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 çox İlham Əliyev üçün ağır zərbədir. Çox dəhşətli xəbərdir. BP nə o ki, o Türkiyənin o neft yataqları tapıları oradan çıxardacaq. Hər yer neft deyilmi? Suriyada, nə bilim, o boyda neft yerləri var. Dünyanın hər yeri neft deyilmi? Amerikada olan neft heç arada yoxdur. Sadəcə ağzını blomluyurlar, gələcək nəsillərinə saxlayırlar. O da bilirsiniz nədir? O da neft erasından artıq qurtuluruq. Başqa eraya keçirik deyə Amerika rezervlərini açacaq çox güman ki. Hə, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, görək efirə ilə bir dəqiqə qalmış gözəl xəbəri aldıq. İndi birazdan ondan danışacaq. Xəbərin ətrafında demişəm göndərsinlər. Hə, bu gün də bizim necə deyərlər, yuxarıdan gələn xəbərlərin o nöqtəsini qoymalıyam. Eyni zamanda yaxşı ki, hələ uzadıram bu xəbəri, belə pis çıxmasın. Bir qismini artıq gəlib xəbər, uzadıram TikTok yayımını. Nəyə görə uzadıram? Bax, 72, 74, 77 min idi baxış sayıları, artıq 150, 160 min oldu. Birdən-birə TikTok paylaşdı. Orada müəyyən şeylər var da. Bu əsas məsələ odur ki, insanlar daha geniş auditoriyanı cəlb eləyir. Dələmədən ən dəhşətli xəbər, BP Azərbaycandakı hissələrini satışa çıxartdı. Bu çox dəhşətli xəbər. Bunu heç harda eşitməmişsiniz. Bax, indi bu xəbəri verirəm mən sizə. Qoy görüm hələ danlatdımı. Qoy görüm bu danlatdımı. Baxaq. Budur, bu Azərbaycan. BP Azərbaycan şirkəti Azərbaycanın qaz kəmərindəki payını satır. Qaz payını satır. Ən çox elə pay qazdaydı da. Keçək. Dəyələmədən budur, baxın. Budur, baxın, baba, bunu birbaşa hökumətin kanalı dedi, yayba hökumətin kanalı. BP Azərbaycan, mən nə dedim sizə? Mən nə dedim sizə? Saqqalım yoxdur. Sözüm ötmür, ağıllı adam ama sakkala zada baxmır da, değerli adamlar, insanlar sakkala zada baxmırlar. Ay kişiler, ben dedim mi bir ayda 3-4 tane sokarın obyektlerine platformaları terör təxribata məruz kalmadı mı? Dedim mi ki bunu qəsdən eləyirlər ruslar getirmek için, xarici şirketleri çıxartmak için, dedim mi? Hələ siz bilmədiyiniz ne kadar nasazlıqlar, ne kadar aktlaşdırılıb da hamısı rusları gətirmək üçün. Çünki təmir bərpa işləri müqaviləyə əsasən ruslar tərəfindən olmalıdır. İndi baxırsınız mı? Zaten hollandlılar zadlar çıxmır, totaldır, nədir, hamısı çıxıb getmişdi. Bir də əsas BP idi. O da artıq Azərbaycan. O da artıq Azərbaycanla çıxır artıq. Budur, rəsmi xəbəri göstərirəm mən sizə. Budur, baba. 20 sentyabr BP Azərbaycan şirkəti Azərbaycandan Avropaya qaz nəql edən boru kəmərindən 20% boru kəmərindəki ilkin olaraq 20% payını satır. Bax, nə deməkdir, baba, bu xəbər elə-belə şey deyil. Birbaşa görürsünüz, müsavat.com-du da paylaşan. Az, yəni Əliyevin səhifələrində səhifələndir. Bax, görürsünüz. Görürsünüz, sonra deməsin kimsə Qabil yalan deyib, baba, bak. BP Azərbaycana 20%, ilkin olaraq 20%-ini satır. Sonra görə bu bir xəbərin bu bir tərəfində nə deyilirdi? TV müsabat.
TV müsavat. Bu da bak yine. Kim? İlham Əliyevin aile kanalı. TV müsavat. İngilizler Cedir, British Petroleum Azerbaycan'da gaz kemerlerindeki payını satıp Cedir. Ezen vatanların bakın. Bakın dostlar. Dostlar bakın. Birdenbire bu neft gaz ele şeydi ki birdenbire bu bütün şeyini satabilmirdi. O hisse hisse satıldı. Hisse hisse. Şimdi o 20 faiz hisseni ya Rusya alacak ya Azerbaycan alacak. Başka kim alası? Türkiye hiç kim alası değil. Ya Rusya alacak ya İlham Aliyev alacak. Çok cumancı ben ile dediğim kimi bunları sıkıştırıp çıkardı bu Rusları getirirler. Hansı ülke alacak ondan başka. Hollanda'nın bir abırçı çıktı. Fransa başka bak hansı alacak hiç kim hiç Türkiye'de almayacak. Ben dedim de bunları sıkıştırıp çıkartacaklar. Hamsını verecekler Rusya'ya. Gördünüz mü ben diyenler hamsı bir ortaya çıkıyor. Değerli vatandaşlar. Hele harasıdır. Hele çok şey olacak diyor. İşlemeye imkan vermirler. İşlemeye imkan vermirler. Karakterlere. Ancak Rusya, Rusya, Rusya. Bakın. Görürsünüz mü değerli vatandaşlar? Müsavat İlham Aliyev'in aile kanalı paylaştı. Gördünüz. Aile kanalı paylaştı. BİP'nin Azerbaycan'dan çıkması bu ele bile şey değil. Ele bile şey değil. Öyle birinci tam şekilde görse 50 faizini ya 50 %51'i koymuyorlar satışa. 20 faiz koyuyorlar. Göre Azerbaycan'ın bu başında duran Putin'in Rusya'nın reaksiyası nedir? Bundan başka Ezen Vatan BP Azerbaycan'dadır diye müeyyen pay sahibidir diye Azerbaycan gazı Avrupa'ya cedir. Dünyanın idare edilen İngilizlerdi. İngiliz vızgırtı. İngiliz cedirse bir çöpe yol Avrupa devleti Azerbaycan'dan gaz alabilmez. Gördünüz mü haçana tesadüf eyledi? Hay? Değerli vatandaşlar, gördünüz mü haçana tesadüf eyledi? Avrupa parlamentinde Azerbaycan'a bak bir haftadır bağırırlar ve bugün son noktanı koydular. Bugün son noktanı koydular. Avrupa Parlamenti birbaşa Azerbaycan'dan gaz alışını durdurmak lazımdı diyor. Olabilsin. Bu yıl tam durdurulmasa gelen yıl tam durdurulacağını talep eder Avrupa devletlerinden Avrupa Parlamenti Asambleyası. Değerli vatandaşlar. Demeli burada bakın. Bakın ha burada. 2 mi? Bu da bak 1 milyar ha bu hiç bu soran haberdi. 2005. yıla kadar büyük hacimde Avrupa Azerbaycan gazını imtina edecek. 2025. yılda tamamıyla imtina edecek. Yani değerli beyler ile ben kulak asırdım öyle. Ali Kerimli vaktinin çoğunu bu gaza ayırdı. Bu çok dehşetli bir proses olacak. İlham Aliyev'in anası ağlar kalacak. Məhz İlham Əliyev belə şeyləri bilərək, belə şeyləri görərək, məhz İlham Əliyev belə şeyləri bilərək, belə şeyləri görərək, görürsünüz mü? Ordunun pulunu azaldıqdır. Değerli dostlar, değerli vətənlər. İlham Əliyev belə şeyləri görərək, belə şeyləri bilərək, gələn il daha da ağır olacaq. Putin bu savaşı neydi? İnanın Allah'a deyirəm ha. Ukrayna savaşının %50%'inden çoğu İlham Əliyevin çiğinlerindedir. Azerbaycan halkının kanı bahasına, Azerbaycan halkının canı bahasına, Azerbaycan ordusu güç strukturları dahil olmaktan hamısının memurların bile cibinin soyulması, halkın mezlumların cibinin soyulması bahasına Ukrayna savaşını aparır Rusya. İnanın Allah'a deyirəm. İnanın Allah'a deyirəm. Savaşın uzanmağı dünyada global güclər o tərəfindən hansısa bir necə deyərlər, sərf eləyir kimlərəsə uzanması. İnanın Allah'a deyirəm. İstəsələr bir aya Kremli yandırarlar. Bak Moskvanı bir başa daşı daş üstə qoymazlar. Bir ay içində. Sadəcə, değerli vətənlərim.
İstəmirlər. Hansısa güclərdir. O da bay İngilis. Nə qayrır? İngilis. İngilis burada qaz çıxardırsa Azərbaycanda. O qaz da Avropaya satmalıdır da. Atqaz eləyə bilərlərmi? İngilis çıxardır. Dünyanın yiyəsi. O yəni dostlar, Amerika kimdir Amerika? Amerika kimdir? Amerikanın atası, babası İngiltərədir. Təzə ayrıldı da, mən 170 ildir nədir? Müstəqilliyinə qovuşdu. Neçə yadımdan çıxıb. Bu yəni Amerikanın idarəçiliyi Londondadır. İndi sözüm indi ondan getmir. Dəyərli dostlar, bir neçə xəbər verəcəyəm, amma bir dostumuzu salamlayaq. Arif Bey, Arif Bey, Arif Bey, hoş geldiniz güzel. Akşam xeyir, nə tərsən abi? Nə var, nə Başçı, yox? güzel kardeş. Nə var, nə yox? Vəziyyətin evdə işte. Değerli insan, sağ ol, var ol, her şey Hem yaxşıdır, her çok şey yaxşı olsun. Hem şey yaxşı qəşəngdir. olsun. Hem şey yaxşı olsun. Əslində Arif Paşayev bir bölgədə olan faciələrdən danışır. Düzdür, bəzilərinizin daha qlobal xəbərləri eşitmək istəyirsiniz. Ancaq əziz həmvətənlərim, daxildən də, regionlardan da xəbər tutmağımız çox vacib məsələlərdən biridir. Mən istəyərdim ki, rayonlardan da, regionlardan da efirimizə qoşulsunlar. Bax belə Arif bəy kimi vəziyyəti desinlər. Arif bəy yəqin ki, təkcə öz qohumlarının başına gələn yox, başqa-başqa da tərtərdə hadisələrdən danışır. İndi birazdan söz verəcəm Arif bəyə, dəyərli həmvətənlərim, ancaq burada bir neçə məsələləri çatdıracağam sizə. Birincisi, Hüseyin Abdullayev. Bilirsiniz də kimdir Hüseyin Abdullayev? Hüseyin Abdullayev, Guska deyirlər. Türkiyədə tutdular onu. Guskanı tutdular Türkiyədə dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Hüseyin Abdullayev, dostlar, Hüseyin Abdullayev Mehriban Əliyevanın adamı olaraq Adil Əliyevin rolunu oynuyordu. Hoşu gəlməyən adamları vurdurmaq, döydürmək işinə o vaxtı Hüseyin Abdullayev baxırdı. Amma bununla yanaşı Hüseyin Abdullayev mən bildiyim məlumata görə bir neçə müxalifətçiyə də maliyyə yardım eləmişdi. Və onu da xəbər elədilər İlham Əliyevə, Mehribana və onun kitabını bağladılar. Hüseyin Abdullayev barədə yenidən protest verilib. Birisi uzun zamandır türmədədir, ölüm həddinə çatdı, sonra qayıtdı. Hüseyin Abdullayev yenidən milyonlarla manat ölkədən pul çıxardıb, çirkli pulları yüdüyünə görə yenidən cinayət işi qaldırılıbdır. 15 il yenidən həbs istənilir. Bu da o demək ki, Hüseyin Abdullayev öldü. Yəni Hüseyin Abdullayevlər belə adamlar çıxa bilməyəcək. Məsələn, Rövşən Əkbərovlar var türmədə, Hüseyin Abdullayevlər, çoxları var da, pullular var, nə bilim, hökumətdə olanlar var, o əvvəllər vurulan, vurulmayan. Eyni zamanda xaricdə olan məmurlar var. Yenə deyirəm, onlar elə İlham kasıbladıqca başına qapaz vurur, həmişə hər şeyin əlindən alır. İlham kasıbladıqca başına qapaz vurur, hər şeyin əlindən alır, bax belə məmurlar var. Ölkəyə gəlmək istəmir, gələn qorxur, ölkədə olan səsini çıxardamır. İlham Əliyev qa deyəndə milyonunu atır, qu deyəndə milyardını atır ağzına. Yəni bunlar üçün bir amal var, bir dənə çıxış yolu var. İlham getməlidir. İlham Əliyev getməlidir və İlham Əliyevin getməsi and olsun Allaha hamıya sərf edir. Bax bu dəqiqə heç bir icra başçısı deyəməz ki, yaxşısı da pisi də. Deyəməz ki, ya direktor, ya nə bilim, asan xidmət rəisi, çətin xidmət rəisi. Deyəməz ki, bu gecə onu aparmayacaqlar, maskalılar. Hamını cinayətə bulaşdırıb, hamını korrupsiyaya bulaşdırıb, hamı İlham Əliyevin cinayətinə ortaqdır. Ona görə dəyərli həmvətənlərim, mütləq və mütləq hökumət getməlidir. Bunun üçün danışan insanlara, müxalifətə dəstək olun. Yəni mən qurban deyiləm. Bax, yəni oturaq düz danışaq, təmiz söhbət eləyək də. Təmiz söhbət eləyək mi? Gəl biraz təmiz söhbət eləyək. Biz həmişə təmiz söhbət eləyirik zaten. Bax o günləri bir faiz verən mən danışdım da burada zır zır danışdım. Bir faiz verəni tutdular. Tutdular, elə mi tutdular?
O faiz veren niyə tutdular? Birinci faiz veren özündə biraz günah oldu. Günah özündə oldu, açıq deyirəm. Açıq deyirəm, günah özündə oldu. Birinci o adamın günah özündə oldu. Mənə borç vermişdi maşın almağa. Borcunu qaytardım. Açıq deyirəm. Bir qulağı deyəsən qalıb qalmayıb bilmirəm, onu yoldaşım bilir. Qaytardım borc, borc aldım, qaytardım. Sizə də həmişə deyirdim efirdə. Maşın almağa bir borc aldım. Nə mənim maşınıma biraz da kakaladılar, yarın nisiyə aldım deyə. 2500 mat qiymət, 2500-2000 euro qiyməti vardı. Sözüm ondan gedmir. Bu adam siyasi məhbus ailələrinə, siyasi məhbuslara azdan, çoxdan yardım edən adam idi. Amma heç kim bilmirdi bunu. Sonra nə oldu bu adam? Adı Gönçə xanımdı, Gönçə xan. Sonra bu adam bir adam lambard açmaq istəyib, bununla işləmək istəyib. İşləyək də lambard açaq. Sonra da bu adam dedi Qabil, Qabil yox, mənim adım, mənlə heç vaxtı danışmıyor, olmayacaq. Bir adam var da onun vasitəsində. Bir də mənim yoldaşıma demişdi. Onun bir vəkili var idi, qadın vəkili. Bax, ya onu satan qadın vəkil oldu, ya yeznəsi polis oldu. İkisindən biri oldu. Polisə çox inanmıram, amma qadın vəkil olduğuna inanıram. Polis də elə həlləm qəlləm adam idi. Ya onun vəkili, sən Avropadan ev almaq istəyirsən və yaxud Türkiyədən ev. Bunu kimsə niyə bilməlidir? Ailə vəkili var idi. O bildi, indi də qabağa durmur. O bildi. Bir də yeznəsi bildi. Yezdən qəl qumara belə qarışmış adam idi. Bazlığa belə qarışmış adam idi. Sən yeznən, zaten 5 gün ayrılırdınız, 5 gün qucaqlaşırdınız. Sən yeznən niyə ailənin sirrini bilməliydi? Vəssalam, bildilər ki, adamın 100 min ya bir neçə min pulu var. Vəssalam, dəyərli həmvətənlərim. İndi gör, nə oldu? Bu adam məndən incidi ki, mənim lambard açmaq üçün məndən incidi, məndən küsürdü. Hələ bir dəfə əməlli incidi. Mən lambard açmaq üçün, bu bir adamla lambard açmaq üçün şərikli pul qoymuşuq, pul vermişəm ona. O da nə lambard açdı, nə bir şey. Dubaydan belə mənim pulumu yedi. Dubaydan belə mənim pulumu yedi. Yəni, mən də məcbur oldum, efirə verdim. Dedim, bu prokurorun məşuqəsi. Bu, belə, cəmatın haqqı tapdalanır burada. Mən verdim onu efirə. Və direktorun da xala qızı idi, nə idi. Və Dubaydakı şəkillərindən belə o lüks həyatını da verdim efirə. Və bu da prokurordan cinsəl əlaqəyə girən adamdır, sevişən adamdır. Nə olsun yasamalar, xırda para şeyləyir. O yerli məmurlar pul alır da faiz verən sənin hörmətini edirsən, polis də prokurordur. Amma o şey pul böyüyəndə mi ya səni təmiz yolmaq istəyəndə o şey yuxarıdan gəlir. Ya prokurorun maskalları gəlir baş prokuraturanın, ya DTX-nın, ya bandardelin maşallah. Hamısının maşallah olmasın, heç hamısının qara maskalları var. O şey ayırt eləyəmirik, bu hansı nazirin maskalları. Elə bu hakimiyyət ilə maska hakimiyyətdir. Neysə, sözüm indi ondan getmir. Xanımı bastılar içəri. Bastılar içəri. İçəri salınandan sonra şikayət elədi ki, o qadın yoxdur mu, hansı ki, prokurordan sevişən. Dedi, pul istəmirsiniz. O da bax, vəkili də filan kəsdi. Gedin maraqlanın. 100 minlərlə pul söhbəti var ortada. Gəliblər, 100 minlərlə faizə pul verir. Heç nə, nə çıxardılar? 5 kilo qızıl çıxıb evindən. 5 kilo. Kimisə qızılıb da hası yetimlərin. Hamısı qaldı yazığın belində. 5 kilo qızıl çıxıb. 50 min manat, bir də o iki o qədər də dollar, xarici valyuta çıxıb. Nə hasa da euro, dollar, nəysə. Amma 2 ildir mənim, mənə 1 manat kömək eləmir 2 ildir. Zaten elə siyasi məhbuslara da 2 il qabaq çox hörmət eləyirdi. 2 ildir mənə niyə 50 dollar pul göndərməyib, and olsun Allaha. Bir dəfə kart yoxlamaq üçün dedim, görüm kartım açıqdır mı? Yoldaşım deyib ki, biraz pul göndər, görək kartı açıqdım da nəyə gücün çatsa, xırda para. O 25 dollar pul göndərmişdi, 50 dəfə də demişdi, uşağa bunu al, köynəyə al, nə bilim, onu al buna. Həbədə oğlu, sənin evindən 100 min, 200 min pul çıxıb, 5 kilo qızıl, 5 evin sənədi.
Yani ben şey eləmirəm, ey Allah canını sağ eləsin. Onsuz da mən ona demişəm. O adam çox siyasi məhbuslara kömək eləyibdir. Dəyərli vətənlərim, haqlıdır o adam. O adam sabah ən azından böyük bir o necə deyərlər auksiyona qoyulacaq da Çum Mərkəzi Ünvermağ mı, Sədr Rəhmi çox da bacarıqlı qadındır. Vergisini ödəyərək, devlete xidmət edərək hansısa bir mövqeyə təyin ediləcək. Etdiyi gözəl, yaxşı əməllərdən dolayı. Yəni bunu Yezdəsini də polis idi çıxartdılar, zaten demişdim çıxartacaqlar. İndi sözüm indi ondan getmir, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Özünün günahı oldu. Mən heç vaxtı, mən Qurban Məmmədov şey pul verir Rusiyadan. Bütün siyahını çıxardır, belə efirə vərəqləyir bax. Nömrəsi orada, adresi orada, bax belə vərəqlədi. Mən şəxsən görmüşəm. Hamını rasxoda verdi. Rasxoda vermədi, hökumətin adamıdır. Bircə nəfəri çağırdılar mı ki, qurbana niyə pul vermisən? Baxın, 5-6 ildir, 7 ildir, 8 ildir qurban, Kapital Bank və Sberbank. Rusiyanı yolur. Hamı kitabdan va belə Qurban müəllimin aylığı deyib bazarlara axışırlar. Elə bil o vorzakonlar var idi o vaxtı. Oğrulara pul yığırdılar. Verilməlidir. Ay bax indi elə bir variantdır qardaş. Variant idi elə günümüzə də qədər çox yerdə yenə deyilədi. Qurban müəllimin aylığı yığılmalıdır. Aylıq öz də deyirdi. Aylıqları yığın, aylıqları yığın efirdə. Ay başınıza dönüm sizin. Adam qurban, o qurbandır, nə bilim, nə yaramazdı. Adam dedi televiziya açacağım neçə il cemaati yoldu. Milyonlar yığdı. Adam dedi halk hərəkatı yaradıran, partiya yaradıran milyonlar yığdı. Adam dedi yabayla baltayla inqilab eləyirəm, çevriliş eləyəcəm milyonlar yığdı. Ən çox pulu da iki yer, iki şeydə yığdı ən çox pulu. Bir kanal məsələsində kanal açacağım diye. Bir de Tərtər hadisələrində yığdı. Milyonlar yığdı ki, bütün tərtər hadisələrinin hamısını beynəlxalq məhkəməyə daşıyacağam. Bir cümlə belə, bir manat belə xərcləmədi. Bir cümlə yazıb vermədi. Hamısını heç nəsiz Leyla Yunus elədi. Allah onun canını sağ eləsin. İndi, qardaşlar və bacılar. Mən heç vaxtı, heç vaxtı mən kimsə deyənməz Qabilə məlumat attım. Qabil məhviçiliyi pozdu. Heç vaxtı deyilməz. Mən Mehriban Əliyevanın qohumlarına belə siyasi məhbusa yardım elətdirmişəm. Yeznələrinə belə. Onların da 40 dənə qız veriblər de nə bilsinlər hansıdır. Bilməzlər hansıdır. Yəni sözüm ondan getmir. Mən çox məhərbçiyəm və məhvi adamam. Məhvçiyəm. Əziz həmvətənlərim. Ona görə Qabil tam etibarlı adamdır. Bu barədə bunu dedim sizə. Uzun sözün qısası yenə də deyirəm. Yenə də deyirəm. Ölkədə kimlərəsə yardım eləməkdən acıların qarnını doydurmaq mümkün deyil. Ölkədə on minlərlə uşaq məktəbə gedə bilmir yemək dərdindən, paltar dərdindən. On minlərlə balamız məktəbə gedə bilmir. On minlərlə, yüz minlərlə ailə acdır. Acdır. Bu günlərdə xəbəriniz oldu Bakıda, böyük şəhərlərimizdə pomidor, xiyar, badımcan belə. Əvvəl eşşəyə yedizdirirdik badımcanı, eşşək yirdi. İndi ot qiymətinə oldu. İnsanlar yayda belə bunu ala bilmədi. Qışda neyləyəcək bu insanlar? Necə qışdan çıxacaq bu insanlar? Doğrudan da dəhşətlidir. Uzun sözün qısası, dəyərli vətənlərim, islanmışın yağışdan nə qorxusu? Hamı fəryad eləsin, hamı problemini yazsın, desin. İndi mən İlham Əliyev və Rusiyaya gələcək sanksiyalardan danışacağım. Paşinyan nə dedi bugün? Bugün Paşinyan nə dedi? Mən hər şey denedim, hər şey elədim. Amma İlham Əliyevi savaştan çəkindirmək mümkün deyil. Savaşa soxulacaq, soxacaq savaşa. Əzəmətənən, özde bir biabırçılıq var ha, bir şey deyim size bunu demədi demeyin, söyləmədi demeyin. İlham Əliyev çox qorxaq adamdır. Mən hərbçiyəm. Mən harda nə qazılır, nə ölkəyə bir silah da gətirəndə mən bilirəm. Çoxsun sadəcə demirəm. Gördünüz mü samolyotlar hələ nasos niyə tam boşaltmamışdılar?
Pakistan samolyotundan danıştım. Əli Kərimlik axırıncı videosunda onunla danışırdı. Pakistandan deyir, yararsız təyyarələr alırlar. Alıblar. Mən onunla neçə aydı da? 8 aydı gəlib o. Sözüm indi onunla getmir, dostlarım. Xahiş edin, tıklamanı artırın. Tıklayın, tıklayın, tıklayan əllər, bacardığını eləyən əllər var olsun. Bacardığını eləməyən baboş olsun. Allah heç üzünü güldürməsin. Deməli, meydan deyirik çıxmır. Maddiyyat deyirik pulu yoxdur. Ya qorxur göndərməyə. Ənəmli Vəli Kərimiyə dəstək ver. Ənəm media dəstək ver. Eləmir. Heç olmasa bəzbək ol. Tıklamağa nə qarşı belə tıkla. O gün baxıram. Baboşa bir qoca arva toydadır toyda. Ay bədbəxin qızı bədbəx. Toyda arçaladan zaddan yeginlə durub qabağına şey tıklayır baboşu belə-belə toyda. Yemək zadı qalıb qabağında. İndi sözüm indi ondan getmir. Dəyərli həmvətənlərim, bacardığınızı eləyin. Baxın, İlham Əliyev əvvəl savaşı başlayanda bəziləri burada bilir. Kim bilirdisə yazsın, mən bilirdim. Kim bilirdisə burada yazsın, mən bilirdim. İlk başda nətər oldu. Heç bir hazırlıq yox idi. Tovuz hadisələri oldu. Oldu mu? Oldu. Tovuz hadisələri oldu. Ermənilər biraz mövqeylərimizə də yaxınlaşmışdı. Orada evlər yaxındı. Hətta evlərə qranat zad atmaq söhbəti də olmuşdu. Daş atmaq söhbəti də olmuşdu. Uzun sözün qısası, Polad Həşimovu satdılar. Polad Həşimovu Rusiyanın Su-M37, axır su təyyarəsindən, havadan yerə raketdən birbaşa vurdular. Çipləmişdilər və generallarımız, maşınları, kunkları çiplənmişdi. Neysə, generalımızı vurdular. Orada ona oxşar başqa gələcək kunklar da vardı. Nə oldu? Başqa maşınlar da vardı, eyni maşınlarda. Nə oldu elə generalı vurdular? Neysə, bizə bir əli bir vəli dağı çəkmək üçün vurdular. Uzun sözün qısası, dəyərli həmvətənlərim, mən də hərbiçiyəm, hər şeydən xəbərim var. Deməli, general Polad Həşimov Gədəbəyin o üç burnu var, erməninin içinə girən o, bilməm, bölgənin Krasnoyarsk, nəsə deyirlər, Krasnoyarskın qabağıdır, nədir o Krasnoyarskın. Oradan erməninin arxasını vura bilər. Polad Həşimov ondan ailə olub, erməninin arxa dayaq məntəqələrini arxasını vurub, həmən o bölgəni ələ keçirmək istəyirdi. O bölgədən erməniləri atmaq istəyirdi. O bölgədə haradı, deyim sizə, Qaraqaya ilə Çənlibel, Əlbəli ilə Ağdamın arasında olan o düz zolağın ortasına tunellərlə erməni gəlib çıxıbdı. Bu gün də oradadılar. Ən sonuncu strateji yüksəklikdir. Uzun sözün qısası, Polad Həşimova dedə, dayandır ateşi qayıt ilə. Dayandır qayıt. Polad dedə, dayandırmaram. Neysə, Polad Həşimov ölməmişdən, yəni şəhid olmamışdan və Polad Həşimov şəhid olandan sonra 4 gün gecə və gündüz, 4 gün gecə və gündüz top, qrat və digər toplar, qratlar, minamyotlar, digər artilleriya qurğularıyla, raket qurğularıyla ermənilərin yaşayış məntəqələri, postları atəşə tutuldu. Gecə və gündüz. Və dəyərli vətənlərim, İlham Əliyev arxayın deyir, erməni hakimiyyət belə vecinə də döyül arxayındır, Rusiyanın da heç qulağına da döyül, heç səs də çıxartmır. Sən demə, bu mərmilərin hamısı təlim mərmiləri imiş. Eləcə o adama dəyməsə dağıtmır, durbadır da durba. Yəni qəlpə buraxmır, partlayanda qəlpə ilə pıss eləyir bir dənə. Adicə durbadır. Yəni Baygalovka partlayıcısı yoxdur. Qəlpələrə parçalanmır. Adicə durbadır. Təlim mərmisidir. O nə üçündür? O mərmə bura topdan, raketdən atırsan orada belə yumru belə həlqə qoyurlar ya tank qoyurlar, nəsə bir şey qoyurlar. Onun ora düşür qiymət yazılır. Hə, yaxşı atmışsan. O qəlpə buraxmır. Cəmi cümü əslində minlərlə adam yaralanıb ölməli idi o həqiqi mərmə olsaydı. Amma cəmi 3 nəfər öldü, 4 nəfər yaralandı. Ermənistandan Tovuzun qarşı tərəfindən. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, və biz başladıq nəyə? Biz başladıq Türkiyə gəl, Türkiyə gəl, Türkiyə gəl aksiyalarına.
Elbette Türk bayraklarını zibiliye tulladılar polislerimiz. Elbette ama müeyyen derecede sağ olsunlar. Türkiye gel aksiyalarına çok katılım oldu. Çok tez tez elədik. Hiç olmasa bir 15-20 defa aksiya elədik. Biraz yeki oldu, biraz balacı oldu. Elədik. Ve değerli vətənlərim, Polat Həşimov vurulandan bir gün sonra ya iki gün sonra ermeniler hemle etmeliydi. Ya Qaraqayanı təmiz götürməliydi, ya Çənlibeli təmiz götürməliydi o dağları, dərələri. Ve Türkler gece ilə geldi Gəncə aeroportuna. Bütün Gəncənin aeroport işçilerini qırağı elədilər, çoxsunu. Ve gece ilə töküldü F-16'lar, şeydə töküldü, o yüz təyyarələri töküldü, xüsusi təyinatlar töküldü, Diki Vaiska, hansı ki Afrin'dən o Zeytun Dalı əməliyyatında olan o ştatdan kənar boşun bölmələri töküldü hamısı Gəncəyə. Və biz, mən də çıxdım, dedim Gəncəyə töküldü, rahat olduq və dəyərli vətənlərim, gör indi nələr oldu. İlham Əliyev bu savaşı başlayanda siz elə bilirsiniz, təkcə Putinə güvəndi başladı. Ha, mənə deyin, ha, indi biz növbəti savaşdan danışacağıq. Mən hərbiçiyəm. Mənim o vaxtı belə vodkadan içəndə, mən çox içəndə öldüm, ha. Amma bütün komandirlər hamısı içirdi. Arada bir məni içirdirdilər, arada bir komandirlər. Mənim o içəndən sonra deyirdim, əcətin qərarlarınızı, döyüş əmrlərinizi yazın. Mənim o piyan vaxtı yazdıqlarıma, bunlar ayıq vaxtı nazirin, prezidentin qabağında danışırdılar, göstərirdilər. İndi hamısı generaldır. Dəyərli vətənlərim, dəyərli soydaşlar. İlham Əliyev bir Putin'e umutlu olup bu döyüşü başlamadı. Kürdəmir dolu F-16 idi. Gəncə dolu F-16 idi. Nasosunu dolu F-16 idi. Türkiye'den minlərlə xüsusi təyinatlılar gəlmişdi. Kürün qırağı dolu ağır raketler idi. Kürün qırağı dolu Pakistan qüvvələri idi. Pakistan'dan beri koşunlar getirip hamısını Ceyran çölüne doldurmuştular. Her yere doldurmuştular. Değerlendim. Biz bunu bilirik. Ben bunu bilirdim. Demirdim çoxsunu. Ya öyle tercih fırladırdım. Hərbiçilər başa düşürdü. Başkaları yok. Yani Türkiye'nin koşun növləri geldi. İsrail bütün mütəxəssislərindən geldi. Bütün haroplarından, mütəxəssislərindən, əlavə texnikalarından. Bütün çipleri kim çıxartdı? Biz dedik, çipleri çıxardan İsrail cihazları oldu. İsrail çıxartdı çipleri. Türkler kömək elədi sadəcə. Aparat İsrail'deydi. Bütün xüsusi təyinatların, bütün gruplar ve manga-manga gedirlər, tağım-tağım. Olan hamısının patinkalarının tabanı çip idi, çip. Necmeddin koydurmuştu. Ruslar koydurmuştu. Ne bilsin bu patinkanın tabanında çip var. O cipten de yerini təyin edirlər, bir cürlatmadan qırırlar. Birbaşa koordinatı verir, çiplər koordinatı təyin edir və bütün hər cürə vasitənin oranı vururlar. Görürsünüz, mənim Telegram kanalımda 137 video var ki, tağım və bölüklər, heç manga da yox ha, tağım və bölüklər, 30, 40, 50, 60, 100 nəfər bir cürlə atmadan hamısını qırıblar. Necə qırıblar bunlar? Deməli çiplən, koordinat bilən yemək yedi yerdə, istirahat edir, harca bir meşədə, harca qıraqda başından bombanı yağdırıb. İndi baxın, sözü nəyə gətirirəm? Hamımız bilirik ki, bir savaş olacaq. Bak, bunu Amerikada deyir. Bunu Amerikada deyir. Bunu Fransada deyir. Bunu Türkiyədə deyir. Bunu İranda deyir. Bunu Rusiyada deyir. Bunu İlham Əliyev də deyir. Bunu Paşinyan da deyir. Nədəsə hər gün deyirlər. Bir savaş olacaq. Ancaq baxın. Əvvəlki savaşda biz Rusiyaya ümidli olmadık. Əvvəlki savaşda Türkiye ordusunla, F-16'larınla, generallarınla, minlərlə qoşun növündən Azərbaycandaydı. Minlərlə. Qara paltarlılar hamısı Afrinlə gəlmişdi, Suriyadan. Minlərlə. Erdoğan ilə belə demir, girdik biz. Biz girdik. Sənin o yekə qaran korrupsiyadan başqa heç nə bilməyən zabitlərin girəcəyidi. Bir korps ermənilərin bir mangasında 8 gecə görmə cihazı var, Naçnoy Videniya var. Amma sənin bir korpusunda o qədər yoxdur. 10 min nəfərdə olan erməninin bir mangasında var.
O da bak korps komandirin muavini dedi ha. Dörtçe dene. Dört tane o muasir NATO sisteminde dört tane cemi cümü kompas var. Dört tane Azerbaycan'ın 10 binlik korpusunda. Ama Ermenilerin bir mangasında dört tane var. 6 neferinde her bir askerinde var. Bizim 10 bin neferde dörtçe denedir. Ne olabilir hansı kambirgiler size pullanalı fardansa belki de. Değerlemediler. Değerli soydaşlar. Hansı korrupsiyadan başka əsgər valideynlərinə yemək gətirdirməkdən başqa qarını dəbərdib qərarı düzəməli oxuyamayan zabitlər? Ha? Kim yetim yesir zabitli qabaqdadır? Kim adamı var heç adamı olan heç xaricdə ateş edib? Hansı ölkələrdə? Əsgərin anasına, bacısına patxod eləyən mi zabitlər? Düz, yaxşı zabitlərimiz var. Başımızın tacıdır. Ama yarıdan çoxu korrupsiyaya bulaşı bakın. Yarıdan çoxu artık əsgərə un gətizdirir evden. Çörek gətizdirir. Yemek gətizdirir. Yarıdan çox zabitlerimiz hazırlık səviyyəsi çok aşağı səviyyədədir axı. Mən bunu bilirəm axı. Yarıdan çox hazırlık səviyyəsi kompasdan işləyə bilmir zabitlerin çoxu. Xərtəylə, qərarla işləyə bilmir. Artilleristler görürsünüz artilleristler. Əlahəttə artilleri briqadalarına eşq olsun. Görürsünüz deyirəm eşq olsun. Naxçıvanın xüsusi təyinatları, Daxili Qoşunların xüsusi təyinatları, DSK-nın xüsusi təyinatları, Dövlət Sərhəd Qoşunlarının və 052-nin briqadaları. Yaşma. Çox gözəl, əla, super. Amma indi nə oldu? Tehran Məsimovu vurmaqdan Naxçıvanın xüsusi təyinatlarını məhv elədilər. Azərbaycanda 052 adicə briqadadır da. Bütün orada nə qədər şərəfli insanlar var, hamısını qırdılar, əlil elədilər, yarımcan elədilər. Əlil olmayan da dedi, tüpürüm belə xidmətə pulunu verdi, aralandı. Bəzilərində yekəpərləri DSK, DTK, MTK apardı, bandadil apardı, o qara paltar geyinib da kimlərsə tutacaqlar. Daha bir den o qabaqda duran yekəpərdir. Daha daldakılara baxın, hamısı balaca balaca 1 metrəli uşaqlardır. Metre yarım. Qurtardı da hemen ki yaşma yoxdur. İndi nəm deyirlər 4, 5, 6 briqada var. O vaxtın bir briqadası bunun altısından da güclüydü. Yoxdur da hamısını məhv elədilər. Bakın indi sözü nəyə gətirirəm? Fırrada fırrada nəyə gətirirəm? Sözü ona gətirirəm ki kardeş İlham Əliyev əvvəl savaşa başlayanda indi 8 milyard vermişdi Lukashenko deyir. Nə bilim nə eləmişdi o başqa söhbət. Ama 8 milyard versə də Putin dabro versə də İlham Əliyev Pakistan qoşun növləri gəlməyincə samolyotlar Pakistan'ın xüsusi təyinatlarını doldurmuşdu daşıyıb. Türkiye'nin xüsusi təyinatları doldurulmuşdu. Döyüşdən çıxan Afrin, Zeytun dalı əməliyyatlarından çıxan DİİK vayskalar hamısı gəlmişdi. F-16'lar, bayraktarlar, İsrail mütəxəssislərindən kiber təhlükəsizliyi təmin edən qüvvələr hamısı İsrailin gəlmişdi. Ha, bu boyda qoşun növləri gəlmişdi bu savaş başlayanda, hələ öz torpağımızı alanda. Acaba indi devlet sərhədini yarırıq o üzə. Ne Türkiye yanımızdadır, ne İsrail yanımızdadır, ne Pakistan yanımızdadır. Bir de o kökə aldıkları o metallom təyyarələrdir. Ne Pakistan yanımızdadır. Kardeş kim yanımızdadır? Ne İran düşmən. O da bak Gürcistan'la Ermənistan'da birlik yarattılar. O şey müttəfiq oldular. Tək bir dənə Putin'e umutludur. Putin'in de odur çıxır ne de o Maria Zakharova valik çıxır. O yaramaz kadın çıxır ilə. Ancaq Ermənilər dəstəkləyir. Lavrov çıxır Ermənilər dəstəkləyir. Putin deyir Paşinyan ilə de. Hələ mən Qarabağdan əlavə Kəlbəcərli Laçını da verəcəydim. Koridor kim olaraq. Bir tərəfdən görürsün iki başlı bəyanatlar hələ gəlir. Ha, bir dənə İlhamın Əliyevin müttəfiqi qalan müttəfiqi əlində ucunda qalan Putindir. Putin'di ha. Putin'de kardeş bir haftadır dayanmadan en ağır raketleri gönderirler Ermenistan'a.
En ağır dediğine de deyirler yok yarım milyar borcumuz var idi. O silahlar gelir. Sonra deyirler yok yarım milyardan çoktu. Onu da belli. 102 bazıya gönderdik bu raketleri. Sen en balaca raket neydi o TOS bildiğin ne bileyim o Strela'dı ne bileyim cürbecür ağır raketler İskender. Bu raketlerle sen haranı vuracaksan sen ya Türkiye'ni vurmalısın ya Bakı'nı vurmalısın. O raketler ne yaparımsan sen? Paşinyan'ı devireceksen ona. Bakın ha bu arada iki başlı beyanatlar çok gelir. Ha! İki başlı beyanatlar çok gelir. Cah değiller Paşinyan'ı Putin devirme istiyor. Cah değiller ki Putin Paşinyan'ı devirme için Rusya'da hususi silahla davranmak, inkılap elemeye koşun növü hazırlıyor. Rusya'da Putin Paşinyan'ı devirme için. Ermenilerden ibaret. Ya Karabağ Ermenilerden ibaret. Cah deyirler yok Paşinyan Putin'le müttefik olubdu. Benim özümün aldığım bizim generallarla indi biz de əlaqə saxlayırıq herhalde. Bizimkiler deyir ki qabil deyir. Ya alınan torpaqların hamısı ya da bir hissəsini Rusya deyəsən qaytarmaq fikri var. İlham Əliyev özü de şübhəlidir. Bakın bu saat İlham Əliyevin aile mətbuatı da ala bula materiallar dərc edir. Gah Rusiyanı hədəf alır. Gah Rusiyanı necə deyirlər sevgi dolu nə bilim nələr edirlər. Baxın, bütün Rusiyadakı Azərbaycanlıları ölümə basıblar. Bütün Rusiyadakı Azərbaycanlıların indi ola bilər kimisə başına hələ silah dirəməyiblər. Ama harda tuturlar başına silah dirəyib aparırlar. Baxın hələ bu Çeçenistan'da, İnguşetya'da. Nədir o TikTok ulduzları, o nədir Axmat Sila, nə bilim nə Sila. Nədir o TikTok qəhrəmanları birinci qaçdı Çeçenlər Ukraynanın qarşısından. İndi yaxşı yol tapıblar. Orada fəhlə işləyən Azərbaycanlıların başına silah dirəyib aparırlar savaşa. Bir dənə Ermənin burnu qanasaydı, bir dənə Ermənin başına nəsə gəlsəydi Rusiyada sırada Paşinyan işə qarışardı. Həcə, bu boyda insanlarımızı günahlı günahsız basırlar savaşa öldürürlər. Sizin xəbəriniz olsun ki, təkcə bir ay ərzində 200-dən çox Azərbaycanlı Ukrayna sərhəddində öldürülübdür. Bəs İlham Əliyev ən azından mavinləri səviyyəsində niyə bir səsini çıxardan yoxdur? Yalandan belirlər, nota verdik. Notanı hara verdiniz siz? Ha? Kızın kucağında oturduğu Kadirova yoksa Putin'e Mehriban'ın kucağında oturduğu Putin'e ağzına verdiniz. Nota verildi. Yalan değilsiniz ah siz. Siz Putin'e nota verebilirsiniz. Putin'e nota veremezsiniz. Siz sadece diyebilirsiniz. Daha da Azerbaycanlıları basın kırdırın. Bakın. Bu günleri Rusya ne deyibdi? Bakın ha. Bugün baba burada okuyorum. Bak size baba burada okuyorum. İçeride. Bakın açın bakın yalan değilimse açın bakın Kommersant gazetine bakın. Rusya Daxili İşler Nazirinin muavini ne de bunun adı familiyası bu gün hara yazmıştım buna. Da yüz binlerle Azerbaycanlı deport edilecek. Bunu Rusya Daxili İşler Nazirinin muavini bugün Rusya'nın Kommersant gazetine müsahibesinde verildi seher seher. 135 milyon. Bu ne diyor? Yok yok demeli 135 bin kanunsuz Azerbaycanlılar deport edilecek. Rus gazından Rus özür istedim bu ne diyor? Gör ne diyor? Daxili İşler Nazirinin Mami'nin beyanatını okuyorum ha. Beyanı ne açıyor? Anamız ağlar kaldı. Bu bize ait de. Kazakistan hele deyir ki Ruslar var. Vova. Saşa. Vova. Saşa Boba deyir, mən silah atmaq istəmirəm. Savaşdan qaçmaq istəyirəm. Onu Qazaxıstan belə Rusu Rusa vermək istəmir. Vermir. Deyir, mən qismən demokratik ölkəyə. Sadam savaş istəmir. Bax, mənə sığınırdı. Baxın ha, bugün neydi onun adı? Adı da dilimdən. Rus. Bugün bunun adını yazmışdım bir dəqiqə. Neyse, Kommersant gazetine Rusya Daxili İşler Nazirinin birinci mavini ne deyibdi? 135 en büyük problem Azerbaycanlılarda olacak. Çünkü bütün ülke sərhədli ara açıq, daha mı kaçır gedir ülkesine? İlham Əliyev koymur. Ancak gerek sen 500 bin doların ola ki oradan samolyota minəsən, gələsən. Gör ne deyib burada. Artık migrantlar
Aya bu arada gör ne diyor ki? 5 milyon yarım. Bakın ha. Kardeş. Bazıları belə verirler. Rusya'da, ümumiyen Rusya'da yaşayan 5 milyon yarım kaçkın varmış. Ne danışırsınız siz? Rusya 160-167 milyon idi neydi? Orada hiç 40 milyon Rus yok idi. Hamısı postsovet mekanın adamlarıydı. Gör 5 milyon yarım Azerbaycanlı var Rusya'da. Resmidir. 5 milyon 5 mile fil atmada sen de bezdirdin daha bizi de. Fil atmada başka şey mi yoktu atasan? Fil görende İlhan'ın burnu yadıma düşür. Böyle o burnu yadıma düşür. Değerli vatandaşlarım, değerli soydaşlar. Bu nedir? Bu bakın ha 5 milyon yalandan değiller 2 milyon Azerbaycanlı var. 2 milyon 2 milyon yarım Azerbaycan yalan değiller. 5 milyon yarım Azerbaycanlı var Rusya'da. 5 milyon yarım. Tesavvür edirsiniz mi? İndi görün bakın ha. 5 milyon yarım Azerbaycanlının 135 mini kanunsuzdur. Senetleri birbaşa deport. Bakın ha dalına. Yüz binlerle Azerbaycanlı deport olabilir. Fikir ver. İnden sonra Rusya'da açı. Hamya itti ha. Hamya itti hamya. Bakın ha. İnden sonra Rusya'da Rus kızlarından evlenebilmez kaçkınlar. Açı bunu kim deyir? Bunu Daxili İşler Nazirinin mamin deyir. Ha, Mutfilim söhbət edir ha. Bir ülkede ki Putin'in mavini insan hakları üzere mavini deyir ki sağlamlığının mehdudiyeti olanları da muharebeye göndermek lazımdı. Kardeş, insan hakları aslında kalsa insan hakları üzere Putin'in mavini insan haklarını koruyan bu şahs aslında insanların yanında olmalıdır. Mezlumların, savaşa gitmek istemeyenlerin. Ama deyir yok, hasta olsa da basılmalıdır. Bakın Danla bakın. Ay Azerbaycanlılar. Ay Rusya'daki Azerbaycanlılar. Şeyiniz elinizde kalacak. Bakın. Bezlerine ait, hamısına ait değil. Rus kızlarından evlenmek qadağan edildi. Su. Teze kanunla migrantlar. Birbaşa o demirəm de o vətəndaşlığı alıbdı. Ne bileyim. Yoksa mövsümü işe gelenler ailesini getirmemek məsləhətdir. Onu da qanuni hala salacaklar. Aileli gelme. Sen gelmesen kışta işleyip yazda gelirsen. Daimi değilsen. Onlar ailesini getirmeyecek. Danla bakın ha. Danla bakın. Rus kızlarından evlenebilmezler. Bu o demek ki hatta bazdıq edebilmezler. So, şeyiniz elinizde kalacak. Hani bir vodka götürürdünüz ha. Bir tane napitok götürürdünüz ya. Gelirdiniz o kızlarla yatırdınız o. Pencu pencu vururdunuz. Sonra da seher kızdırıldı Rus kızı. Sum kazadı yoktu, kut kazadı yoktu. Sizi gidi sizi. Daha Rus kızlarından evlenmek olmaz. Katagandı. Bunu ben demiyorum. Bunu Rusya'nın Daxili İşler Nazirinin mavini değil. Danla bak. Uşaklarını Rusya'da MTV koymak olmaz. Daha migrantlar uşağını MTV koyabilmeyecek. Bakın ha. Avtomobil idare etmek olmaz. Bakın ha daha migrantlar avtomobil idare edebilmeyecekler. Bakın ha o iş izninden gelirse işlemeye o müvekkəti o oturursa o aylarla ne 6 aylıqdır nedir. El adamlar da maşın sürenmez, taksil yeleyenmez, uşaqlarını məktəbə qoyanmaz, Rus kızlarından evlenenmez. En esası bank əməliyyatları qadağandı onlara. Yani onlar hansısa bankdan banka pul götürə bilməz, ötürə bilməz. Yəni, miqrantlar bank əməliyyatlarına istifadə edə bilməz. Danına baxın. Bundan sonra Rus dilindən imtihan verilməlidir. Hamı Rus dilindən imtihan verməlidir. Təzə qanundur, təzə özdə bir sənətdədir. Deyəcəksə bu köhnədən də var idi. Köhnədən var idi üstünə düşmürdülər də. İndi düşdülər üstünə. Səhər-səhər Daxili İşlər Nazirinin mavini deyir. Kommersant qəzetinə verir müsahibəsini. Alın şimdi baxın. İmtihan verməlidirlər Rus dilindən B2 almayanlar oturması da alınacak deport. Deport, deport. Bu ne demektir? 5,5 milyon Azerbaycanlı
Rusiyada yaşayır, onun 700 neçə mini vətəndaşlığı yoxdur da, yəni o tam qanunu deyil. 700 o 700 800 min arasında 700 800 o dəqiq rəqəmi yazmadım. 1 milyona yaxın yazdım elə. 1 milyona yaxın Azərbaycanlılar yəni deport ola bilər 100 minlərlə. Değerli soydaşlarım, Rusya ve Azerbaycan'a sanksiyonu üzerinde Avrupa ve Amerika işitir. Bu hiç başka söhbətdir. Bakın, ay millet. Bakın, bəziləri bellidir, Arif Bey. Bəziləri bellidir. Ay, hayf döyüldü SSR'i. Ay, ne yaxşı Ha, evet diyorum. yaşayırdı. Ay, indi heç Rusların özleri yaxşı yaşayamırlar. Ay, Rusların özleri, bak, ben bu dəqiqə açıq deyirəm, bak, and olsun şərəf ve ləyaqətimə. Her yeri biz bilirik. Bu saat Ermənilərin yaşayışı, Gürcülərin yaşayışı, Belarusların yaşayışı inanın Allah'a Ruslardan yaxşıdır. Hatta Qazaqıstan ve Türkmenistan'ın belə yaşayışı Ruslardan yaxşıdır. Kazakistan bir Daha numara. ve daha o getdi. Bakın ay millet, ay millet buna bakın ha. Demeli 1 milyona yaxın Azərbaycanlı deport ediləcək. 2005-ci ilin sonuna qədər. Yəni ortası mı son? 1 milyona yaxın 700 neçə min Azərbaycanlı deport olmalıdır. Ha, bunu niyə eləyirlər bilirsiniz Marif Bey? Ay Əzəmədən deyə niyə eləyirlər bilirsiniz? Ya get, ya get. Düzdür. Bir başa sənin vətəndaşlığı da verirlər. Dil bilmək zaten maraqlı deyil. Get savaşa, bir başa savaşa get. Bir başa müharibəyə get. Ərzəngi yaz. Önemli 3 aydan 6 aydan sonra sen ölmesen vətəndaşlığın olacak. Ya müharibəyə Altı ay. get. Altı ay. 6 aydı mı? He, 6 ay. 6 aydan sonra vətəndaşlığın avtomatik olacak. Ya get gelen ora savaşa. Ya gedib ölməlisən ya da ne olmalıdır? Ya da deport olmalısan. Ve salam. Gördünüz mü? Ukrayna'dan, Melitopol, Mariupol'dan belə, Kharkov'dan belə ne kadar Azerbaycanlı geldi? Elə mi? İlham Əliyev de biraz Avropadan yardım kapıştırmak istedi ki, ben Ukrayna'dan gəlib. Halbuki öz vətəndaşlardan. İndi onlarla bir iki cavan oğlan hansısa bir iki nəfər xaxolu pişirib xaxolu gətirib bu heç. Gələn Azərbaycanlıların hamısı, hamısı olmasa da 90%-i dedi o bombaların başımızdan tökülməsinə razıyıq, amma Azərbaycanda yaşamaq ondan çətindir. Hamısı qayıtdı getdi. Bundan başqa, Almanya'da pusat belə bir problem var. Almanya'ya gelip Ukraynalılar temiz adamlar temiz adamlar temiz adamlar avtomatik getdiler. Dedi bize Azerbaycan lazım. Avropadan Ukrayna'ya bize doğma vətən yaxşıdır. Biraz da yani müdafiyesi hava hücumuna müdafiye zat gücləndirirdi. Qayıtdılar çoxu getdi. Ancak bazıları oyanıqlıq eləyibdi. Bazıları neyini bilirsiniz? Almanya'da yerleşirdi, yer alıp, kart alıp, sosyalda her yerde oturubdu. Poştunu komşuya tapşırıbdı, poştunu komşuya. Gedib o Ukrayna'ya. İndi 1000 euro, 1500 euro, 2000 euro bak bilet çekir. Kartınla. Bak indi Almanya minlerle bir adam olduğuna göre Almanya artık bunu araştırır. Değerli soydaşlarım. Bu arada Azerbaycan halkı neyle meşhur Arif Bey? Xəbərin var mı neyle məşğuldur xalqımız? Mən deyim sizə neyle xalq. Bugün rəsmən elan edildi. Rəsmən elan edildi. Mən her zaman efirde qınıyırdım. Efirde qınıyırdım. Bu arada bəzi ad çəkirsən, deyirsən spermatozoid deyirsən ya qandon deyirsən, deyirlər ki, ay nə tərbiyəsiymişəm. Deyilən vətənlər, bu spermatozoiddən, qandondan sizə məktəbdə də dərs keçməlidirlər. Bilmirəm, keçirlər, keçmirlər. Amma Avropada 8-ci sinifdə belə keçirlər. Üstəlik hər yerdə paylayırlar ki, bax budur ha, budur. İndi sözüm indi ondan getmir. Çünki 8-ci sinifdə elə Avropada elə adam var 8-ci sinifdə oxuyur, 9-da, 10, 17, 18 yaşı var. 3 dəfə kəsilibdir. 3 dəfə sinifdə qalıb, 4 dəfə elələr də var. Bir sinifi 2 il oxuyur. Siyavuş Novruzov kimi də elə adamlar da var. İndi sözüm indi ondan getmir. Azərbaycanda deyilən vətənə mən burada bir neçə dəfə efirdə dedim ki İlham Əliyevin Allah belasını versin. Ölkə bir qandon istehsal eləyə bilmir İlham Əliyev. Ən çox fahişəxana Azərbaycanda
Getdi Ağdamda da bir qəhvəxana açdı. Baxın ha, 16 milli qəhrəmanı var idi Ağdamın. Ağdam qəhrəmanlar diyarı idi. Ağdam çox dəhşətli rayonu idi. Ağdamların adı gələndə Rusiyada çəkinirdilər. Bir gəncələrin mamətlər deyilənlər qorxurdurdular. Bir də Ağdamlılardan. O tərəfdə də qaraköpürlərdən söz yox. Ağdam kimi qəhrəman igidlər yetişdirən bir torpaq. Zaten mən eşitmişəm də indi dədələrdən, babalardan İlham Əliyevin anası o vaxtı bir Ağdamlı, bir də Qazaqlı İlham Əliyevin anasından pis münasibətdə olub deyə Ağdam və Qazaqlılarla İlham Əliyev dərində düşməndir. Adamın anasını qayırıblar da Ağdamlılar. Nəysə, Ağdamlılar və bədəlini ödəyəcək. Və Ağdama İlham Heydər Əliyev o zaman niyə gəlirdi? Naruhi Allahverdiyanla görüşməyə gəlirdi. O zaman Qarabağ bölgəsinə gələsən Ağdama dəyməyəsən. Mümkün deyildi bu. Dəyərlən vətənlərin, dəyərli soydaşlar. Ağdamda hani keçə baxıram mən efirə verdim daya. Bu dedim aya vallahi də. Billahi də bu evi oxşamır. Ya bu devlət idarələrinə oxşuyur. O binalar var, indi İlham Əliyev otel kompleksinin açılışını elədi Ağdamda. Söhbət ondan gedir, ha. Dedim, qardaş, bu yaşayış binası deyil. Baxın, İlham Əliyev gəldi, nə bilim, nə nədir. İlham Əliyev hara gedirsə, o özünə məxsus yerlərə gedir. İndi bir dəfə getdi, təməlli tökdü, bir dəfə getdi, tikintiyə baxdı bir iki dəfə. İndi də getdi, açılışını elədi Ağdamda qəhbəxanaların açılışını elədi. Birbaşa Ağdamda İlham Əliyev qəhbəxanaların açılışını elədi. Ölkəmizin mamarozasıdır. Təsəvvürlə bir şey deyim sizə. Mən həmcə deyirim İlham Əliyev, bu qədər qəhbəxana var, bu qədər cırıq qandondan əmələ gələn trollar var, qabili söhür. Həqiqətən deyirəm, ha. Yalan demirəm, ha. Bax, and olsun şərəf belə yəqətmə. Əliyevlər hökuməti bu qədər müddətdə bir dəfə bir şey istehsal edə bilmirlər də. Bir velosiped zavodu dedi, o zaten o velosipedin parçaları başqa yerdən gəlirdi. Onu belə quraşdıramadılar. Sonra dedilər, Nazlifan, nə bilim, nə. Hamısı Almaniyadan gəlir, burada nə qədər o maşından var. Sadəcə parçaları gedib orada yığılırdı. İlham Əliyev də maşın zavodu açıbdı. Pox yer açıbdı. Erdoğan da o yolu gedirdi, baxın. Hani, TOG maşınları hani? Gördünüz biz deyəndə yığma maşını deyil, əsasən İtalyanın maşınıdır. Deyirlər, yox, Erdoğan maşın zavodu açıb. Gör, hani maşınlar bə? Gördünüz mü, seçim qabağı xalqı aldadırdılar. Nəysə, uzun sözün qısası, İlham Əliyev hər dəfə burada qınıyırdı, ay millət. Adam gedir bazdığa, açıq danışaqdı, adam gedir bazdığa. Azərbaycanda başqa ölkələrdə nətərdi? Həkim nəzarətindədir o qadınlar. O yer, dizinfeksiya, həkim nəzarəti, bir dənə xəstə qadını qoymazlar. Ancaq Azərbaycanda elə şey yoxdur. Allaha qalıbdır. Sənə spit keçəcək, siflis keçəcək, tripil keçəcək. Sən Allaha qal. Hələ üstəlik belə bir şey deyirlər. Həvəsdən qadına yaxınlaşanda adama xəstəlik keçmir. Yalancın atasına lənət olsun. Deyən əmətələr, İlham Əliyev həmişə lağ eləyirdim. Ay ki, bu adam bir dənə qandon istehsal eləyə bilməyib ölkədə. Bir dənə qandon istəyirsən, baxın, Avropadakı qandonu bu barmağına birini, bu barmağına elə bilə uzanır da belə. Bu barmağına boğulub, rəqatka kimi istifadə eləyə bilərsən. Hətta elə mən uşaqlar gördüm elədilər. Məktublərdə paylamışdılar uşaqlara. Uşaqlar rəqatka kimi istifadə eləyir. Cırılmır. İlham Əliyevin qandonu İlhamın başına keçirə kimi cırılır. Belə bir avırçılıq olar. Nəsə, mən qandon barədə dedim, dəfələrlə iradımı bildirdim. Dedim, o cırıq qandonlardan əmələ gələnlərdir, bu trollar. Uzun sözün qısası. Ölkədə gecə günüz qandon reklamı gedibdir. Baxına, Azərbaycanda ən çox reklama baxış qandon reklamı olubdur. Baxına, ən çox reklama baxış qandon reklamı olubdur. Milyonlardan adam baxıbdır. 5 milyon yarım adam qandona baxıbdı bir səkildə. Qandon reklamına. Ay insanlar. Bu nə deməkdir? Əcəba,
Parisdən ilham edib qalbon mu ixtal elədi? Ölkəmizdə olan bu canlı qanunlar məsələ verdi. Hansı ölkədən İlham Əliyev Qandoni ixtal elədi? Əcəbə İlham Əliyev Qandonları reklam edirmi ki, narahat olmayın, gəlin, gəlin. Necə deyirlər, daha qandonlar cırılmayacaq. Kişilər pis vəziyyətdə qalmayacaq. Vallahi billahi. Hər peyvənd gətirir, maska gətirir, bizim ölkə biz nədir, dəyərli həmvətənlər? Bizim ölkə Mamay ölkəsidir. Ordumuz da Mamayın ordusu. Bundan başqa mən nə deyim? İndi söz 1970 dəyərli həmvətənlərim, mən indi bu arada təlumat almışdır ki, Ruben Vardanyan ölkədə yoxdur, özündən aparıb. Ən tərəf, Ruben Vardanyan milyarderdir, həmi? 1 milyar, 1 milyon pulu var. Andosu Kərbələyə qətimə, o pulun hamı İlhamın Mehriban Əliyevin Mehriban Əliyevin sayəsində o milyar kim idi o? İndi də o heç hükümətə qalmadı. Nə də yatmadı, o Leylanın Mehriban Əliyevində yatdı. İndi gör nə deyir ha, Ruben Vardan. Mehriban Əliyevə haqlıdır. Haqlıdır. Paşinyanı pisləyir, Mehriban Əliyevə haqlıdır. Fikir verir miyiz? Fikir verir miyiz? Değerli soydaşlarım, medyasında bugün bütün medyasında yaşır ki, büyük muharebeye hazırlaşır. Aliyev, Paşinyan ne kadar muharebe edilir? Kaçta da bir yol. Aliyev onu Putin'in emrinden muharebeye getirir. Neyse, birazdan BBC'den. İlhamın BBC'den yok. Neyse. Sözü verir Arif Bey'e. Arif Bey, burada ben TikTok izleyicilerim. Haberlerde dinleyeceğim. Sadece sizleri böyüden verem sizin teknik problemi olduğuna göre yetip verir kalır. Ama ben sizi yükleteceğim. Necid Ege'den sonra narahat sizi. Yarım saat meseleyer ben. 30 dakika Arif Bey danışacak. 30 dakika ben TikTok'da bazı bilirsiniz de vefa ile boş geden şey ne diye Şebnem birbirini kırıldı ondan danışacak. Buyurun Arif. Yine ben her zaman olduğu gibi tertarım bitmeyen problemleri ve şerefsiz memurlarla danışacağım az değerli dostlar. Çok özür istedim. Her defa halkımızın mesela tarihten de çok izlenir yakın. Halkımızın ümumi problemlerinden de danışacağım her şey. Torpakları alırlar. Bir Nakçıvanlı var, bir rayonda 100 hektar torpağı var ama adam bir koyunu otaramır, bir ineğini otaramır. Böyle problemler de var. Bu barədə danışacağım elə qazimiz var qazimiz. Həm atası qazidir, həm özü qazidir. Dayısı şəhiddir, bir dənə inək vermirlər. İndi ondan danışacağım. Bildiyiniz kimi məni izləyən dostlar hörməti var. Mən Tərtərdə bir qazi dostumuzdan danışacağım. Həm atası qazi olub 1-ci Qarabağ döyüşlərində, dayısı şəhid olub. Özü də 44 günlük müharibədə günə-gün döyüşübdür, veterandır. Və o Tərtərin məşğulluğuna müraciət edibdir anası. Yetim çox kasıb bir ailədirlər. Həmin o məşğulluğun müdürü Ağamolla. Ağamollaya səslənirəm ki, yəni bu qədər də şərəfsizlik olmaz. Yəni, bu ailəsi ümumiyyətlik, sənin bəlkə də nəslində yoxdur belə bir döyüşən bir adam. Amma bu adamın ailəsində bütün üzvləri vətən uğrunda savaşıb, şəhid verib, qəlbə yarası alıbdı, amma o ailəyə sən bir dənə inək vermirsən. Və həmin o qazi video çəkdi və bildirdim ki, videonu çək, mənə göndər, mən bu barədə paylaşım eləyəcəm ki, qoy o hökumətdə oturanlar görsün. Yəni, bu qədər də müharibin qabil və bildirdi ki, müharibə olacaq. Yəni, siz müharibəyə hazırlaşan bir dövrəsinizsə, yəni bugün qaziyə baxımsız vəziyyətdə saxlamaq artıq başqalarının müharibəyə getməməsi deməkdir ki, yəni bugün belə bir qazi fəryad edirsə, bir dənə inək nədir ki, o ailəyə vermir və nöqsan da bildirmək istəyirəm ki, nöqsan da nədir? Bildirib ki, anası Qarabağa keçib gəlibdir, fəaliyyətçilik eləməyə, alaq yolmağa. Ona görə də maaş alır, 10 manat, 12 manat maaş alır, gündəliyə gedən adamdır.
Görün, nə vəziyyət gətirib çıxardıblar ki, Qarabağı sanki bir başqa bir dövlət kimi hesab edirlər. Şveçariya, nə bilim, İngiltərə hesab edirlər ki, bu gedir orada qazanc əldə edib gəlib və ona inək düşmür. Yəni, bu adam fəhləçiliyə gedir. Yəni, portada da bilirsiniz, alaq vurmağa gedir. Və 10 manatda, 12 manatda gündəlik pul. Yəni, daimi işdə deyil. Və bunu nöqsan biliblər ki, yox, sən fəhləsən, sənə pul düşmür, sən 10 manat, 13 manat maaş alsan, sənə inək düşmür. Baxın, həmin o qazinin fəryadını sizə paylaşıb göstərəcəm. Sözcüsü Bayram oğlu Tərtərdən Qarabağlı itiranam. Mənim anam Əsrov Mərziyə, Ərəflər qızı, 4 ilindən qabaq məşruğa inək yazdırıb, 4 ilindən sonra sarıflar inək verməyiblər, sayış edirəm mədən cavab verəcək ilan məliyib. Mənim özüm Qarabağlı itiran adam, Qarabağlı itiranıdır. Tam 92-dən şəhid dəyələ ölməyib, tapılmayıb. Anam şəhid ailəsidir, daim işçin düşüb hələ də tapılmayıb. Xahiş edirəm burdan cənab prezident İlham Əliyev. Bu işlərə baxınsın, çox çox sizdən xahiş edirəm. Mənim 7-4 dənə uşağım var, üzr istəyirəm, yemək alabilirim uşağımı. Amma yine verilsə, yine onun üstündən mənim uşağım donalar, yekələr, sosial alabilirim, ne işlem vermirlər, mənim cənab prezident İlham Əliyev. Buradan xahiş edirəm. Gördünüz, özlərindən eşitdiniz. Baxın, həmin o ağa molladır, nədir, ağadır, kimdir, şərəfsiz. Belə bir insana bir dənə dana, bəlkə də gedib açsaz baxsanız, həmin bunların adına bəlkə 10 dənə dana yazıblar. Hamısı o yiyinti ilə bağlı, bəhanələr gətirirlər. Sən burada heç bir, yəni, dövlət işində işləmir, rəsmi qaydada maaş almır ki, deyəsən ki, sən dövlət işində işləsən, rəsmi ayda bu qədər maaş alsan, sənə nə bilim, pul düşmür. Yəni, bu adam fəhlə adamdır, yəni, hambaldır, fəhlə müasir dildir, yəni, hambaldır, nökərdir, aparırlar orada 10 manat, 12 manat, alaq yordururlar, nə bilim, meyvə yıldırırlar, nə bilim, zibil təmizlətdirlər 10 manat, 12 manat. Yəni, bu Qarabağ gedib gəlməyə, portala düşməyə və orada bildiriblər ki, yoxsa anan Qarabağa gedir. Yəni, Qarabağ başqa dövlətdir. Yəni oranı başqa dövlət elə hesab edirsiniz. Yəni Qarabağ da Azərbaycandır. Ora gedib gəlməyin na heç bir, yəni o inəyin almağa heç bir adiyyatı yoxdur. Bu gün Qarabağa da gedə bilər, sabah Qəbələyə gedə bilər, Bakıya gələ bilər. Yəni adam gəlir fəhlə işləməyə, nökər işləməyə, qul işləməyə gəlir. 10 manata, 12 manata gündəliyə gedən adamlardır və onu nöqsan bildirmisiniz ki, yox sənə inək düşmür. Yəni, mən buradan tələb edirəm ki, ağam oğluya səslənirəm. Familiyası səhv etmirəmsə, bir dənə baxım tam dəqiqdən sizə deyəcəm. Səhv etmirəmsə, familiyası İsrafilovdur. İsrafilov ağam oğluya. Yəni, sənin şəkilin əlmə keçməlidir. Yəni, bu işə baxmasan, yəni, səni də o başqaların kimi sosial şəbəkədə bütün götürən solu çıxardacaq. Yəni, demişəm, deyirəm, yenə deyirəm. Tərtərdə vətəndaşın haqqını yiyən, tərtərdə vətəndaşa zülüm eləyən məmuru sosial şəbəkə üzərində biabır edəcək. Yəni, qanunlu vədədə vətəndaşa xidmət göstərəsiniz. Və keçirəm ikinci məsələyə. İkinci məsələ nədən başlayacağım? Xatırlayırsınızsa, Naxçıvanda olmalıydı, səhv etmirəmsə, xanım müəllimə çıxdı sosial şəbəkədə haqqı tələb elədi, yəni bəzi nöqsanları bildirdi və həmin müəlliməni işdən çıxartdılar. Görün, nə vəziyyətdir. Yəni, bu adamı işdən çıxartdılar. Heç bir təhqir eləmədi, nə bilim, belə sərt də tənqid eləmədi. Sadəcə olaraq yüngül formada insan çıxdı, fikir bildirdi, çıxdı, haqqını tələb elədi və həmin müəlliməni işdən azad elədilər. Yəni, belə müəllimələr azad olunur, amma belə bir sizə indi şərəfsiz bir müəllimdən danışacağım. Tərtər rayonun Qarağazı kəndinin məktəb direktorudur, Rəşaddan danışacağım. Baxın, birinci şəkilini göstərim. Baxın, bax, uzun bu, 3 metr boyu olan şəkildə necə düşürdüm, bəram. Bax, həmin bu Rəşad. Yanındakı da Müstəqim Məmmədov, bu balaca boy. Dəhtəni tapa. Həmin bu Rəşad seçkilərdə saxtakarlıq elədi. Hər cür şərəfsizlik elədi.
vəsvəsində də qaldı. Görürsüz də, yəni, belə insanların yeri var vəsvədə. Amma Rəşad işindən azad olunmalı idi. Nəinki işindən azad olunmaq, hətta bu Rəşad Qarayev vəsvəsin həbs olunmalı idi. Sizə bir daha göstərəcəm o Rəşadın seçkilərdə etdiyi şərəfsizliyini. Yəni, belə bir müəllimlərin, belə bir direktorun, müəllim deyil, direktordur. Yəni, 150-200 şagirdin başında duran, ondan çox müəllimin başında duran belə bir direktorlar məktəbdədirsə, demək ki, həmin o məktəb yox vəziyyətindədir. Təsiriniz yox vəziyyətində olacaq. Baxın. Bülletinin təzirəsi var. Sakin nə deyibdir? Bülletinin təzirəsi var. Siz burası da ansızlık eğilirsiniz. Mən hakkım tereyim. Siz mən ne beyazsınız? Siz mən kolumdan tutursunuz. Siz mən telefonu mən almak istiyorsunuz. Siz mən kolumdan tutursunuz. Siz şehriniz var yok. Siz mən ayıp olayalım. Mən öz yerimde oturmuşam. Mağaza gelip deyin ya seçimə. O tersden sayılmalıdır. Burada bakın böyle düzüp sergiyle özürsünüz. Heç oradan heç də saymıyım. Kağıza baxın deyir, filan kəs bu qədər səs, filan kəs bu qədər səs. Belə sayım yoxdur. Mərkəz Seçki Komissiyasında heç bir qanun bilimcisinə uyğun deyil, heç bir standartlara uyğun deyil bu. Gördünüz, əziz dəyərli dostlar, baxanın bu göstərdiyim həmin o Rəşad Qarayevdir, Qarağazı kəndin direktorudur. Yəni, belə bir şərəfsizlər, amma vəsvədə saxlayırlar. Sabah da qorxu, nəyəcək kəndin, hansısa bir rayonun məşqət direktor olacaq, yəni ona vəsvə verəcəklər. Yəni, mən tələb edirəm ki, əgər qanunu dövlət deyirsiniz, demokratik bir dövlət deyirsiniz, seçkilərdə saxtakarı olmayıb deyirsiniz, olubsa həmin şəxsin barəsində məlumat verin, həmin şəxsə qarşı biz tədbir görürük. Buyurun, bax, sizə də bu məlumatdır. Bunlar ailəsi yoxdur. Yəni, belə bir Rəşad kimilərinin məktəb direktoru olması gələcəkdə həmin o şagirdlərin hamısı da oturacaq evdə. Yəni, kənddə başlayacaqlar qoynatamaq. Yəni, o məktəbin inanmıram ki, şagirdi hansısa bir universitetə tələb olsun, universitetə qəbul olsun. Yəni, nə qədər ki, belə bir Rəşad Qarayev kimləri, nəinki bu Rəşadı, belə Rəşadlar çoxdur. Nə qədər ki, o məktəbdə oturacaq, yəni təhsilimiz daha da betər gündə olacaq. Zaten pis gündədir. Bax, belə Rəşadların şərəfsizləri görədir. Yəni, nəyinsə müqabilində mi, nəyinsə kimsə tapşırıqın yerinə yetirir. Baxın, müşahidəçi özü çəkib göstərir ki, bültenləri öz üçün yığır, saymadan, ad familiya oxumadan yığır, öz üçün dəstəkləyir, deyir. Anar Məmmədov o Tərtəmin deputatı seçildi. Həmin o şərəfsin tərəfini saxlayır, həm bulletenləri yığır, güya Anar Məmmədov. Anar Məmmədov orada ümumi rayonda bəlkə də 200 nəfərin səsini toplamadı. Həmin Tərtərdən Sərdar Həmidovun, Tərtər icra başçısı, keçmiş icra başçısı Sərdar Həmidovun oğlu Şəhriyar Məclisadə seçildi. Amma çox da istər olsun ki, Anar Məmmədovu çıxartdılar asfaltlardan. Şəhriyarı isə yox etdilər. Və mən tələb edirəm ki, həmin bu Rəşad Qarayev vəsvəsindən azad edilsin. Yəni, təhsilimizi məhv etməyin. Artıq dərəcədən sizdən xahiş edirəm və tələb edirəm. Bu Rəşad Qarayev vəsvəsindən azad edilməlidir. Əgər siz dediyiniz sözünüzdə durursunuzsa. Və keçirəm üçüncü məsələyə. Üçüncü məsələ isə nə ilə bağlı olacaq? Pambıq məntəqəsindəki bu özbaşınalığı Qaranfil adında laborantın bu tərtər fermerlərin, bu pambıq əkən şəxslərin pambığını məhv edir. Keyfiyyətli malı keyfiyyətsiz kimi yazıb ucuz qiymətə almaq istəyir və həmin o bəziləri satır, bəziləri isə razılaşmır. Deyir, o qiymətə verdiyiməsə o mal yerində zəhmət olsun gəlsin. Həmin o fikirə gətirib çıxardansa yenə də qaranfildir. Həmin o qaranfili göstərəcəm sizə, indi tam ətraflı videonu da göstərəcəm sizə. Baxın, görün, həmin bu qaranfil, bismillah deyim, birinci onu da deyim sizə. Baxın, qaranfil.
Baxın, bu laborantdır. Dərdə rayonun Cəlilabad ərazisində yerləşən pambıq məntəqəsində laborant işləyir. Yəni, fermerlərin qənimidir. Yəni, bu adam insanların malına yalan güvə keyfiyyətsiz kimi deyib, belə deyək də, misal üçün çəkirəm, misal üçün pambığın bir kilosunu, məsəl üçün, maya dəyəri eləyir 3 manat bir kilosu. Bu fermer də üstünə, heç olmasa 2 manat pul qoymalıdır ki, yəni oradan qazanc əldə eləsin, amma belə bir şərəfsiz məmurun saxta, yəni yalan güvə keyfiyyətsiz malıdır, bunu 1 manata, belə deyək. 1 manata deyir ki, kilosunu 1 manata keyfiyyətsiz maldır. Yəni malın batmasını 1 manatdan alıram. Və nə edir? Çoxları isə görür ki, mal onsuz da batıb gedir. Bu almır. Yəni pis mal kimi təqdim edib. Fikirləşir ki, yəni, mal batıb gedəcək. Yəni sahədə məhv olub gedəcək. Heç olmasa 1 manata, 2 manata satım. Çəkdiyim xərci götürüm, o xeyri götürməsəm də olar. Həmin bu Qaranfil ucarda yerləşən pambıq idarəsinə, məntəqəsinə satır. Ucuz qiymətə alır fermerdən və ora satır. Həmin o ucarda sizə deyəcəm, tam ətraflı indi mənə göndərilə bu məlumatı. Ağalar, bəli, ucar rayonundakı ağalar adında şəxsə satır. Və həmin bu şəxslərin də arxasında kimlər dayanır? Azərpambıq rəhbəri Fəxri Meytiyev, ASKN rəhbəri Kamran Nəbizadə. Bax, bunlar bu şəxslərə belə deyək ki, yəni qırışalıq edir ki, vətəndaşları aldadasınız, güya keyfiyyətsiz maldır, keyfiyyətsiz pambıqdır. Yəni mal batmasın deyə güya yardım etmək məqsədi ilə 1-2 manatda, yəni dediyim ki, misal çəkdim ki, 5 manatlıq mal deyil, 2 manatda alıram, yəni əziyyətin boşa getməsin, qazancı gələnlə saxlayarsan. Belə insanları aldadıb, malını, keyfiyyətli malı alıb ucar rayonuna satır. Həmin bu şəxslərin də arxasında duran, yuxarıda oturanlardır. Və sizə indi həmin o yanan pambığı göstərəcəm. Baxın. Görün, baxın. Vətəndaşlar pambığı satmaqdan etirə edir. Baxın, artıq görün nə dərəcədə insan deyir ki, bu qaranfil yeməkdənsə elə pambıq ortada yanmağa yaxşıdır. Baxın, görün, ağ qızılı necə qaranfil, ağ qızılı məsidir. Həmin o qaranfil hanım deyil, nə deyil. Görürsünüz. Baxın, belə də olmaz, belə də olmaz. Yəni, Tərtər əhalisi gözünü, bax, belə pambığa tikir, soğana tikir. Sizlər isə, bax, belə bir şərəfsizlik edirsiniz. İnsanların əziyyətlə, ora nə qədər xərc çəkilib, işçisi, suyu falan filan, hamısı, yəni, insanların pulunu batırırsınız. Bax, belə insanları sıradan çıxartırsınız. Bax, artıq fermerlərdə pambıq əkməyi düşünmür. Yəni, bizim dövlətə isə pambıq mütləq lazımdır. Yəni, çox şeylərə də istifadə etmək olur. Yəni, bütün dünyada da yəni, pambığa tələbat ehtiyac da yəni, lazımdır. Yəni, biz dünyaya pambıq əkimlə özümüzü göstərməkdənsə, əksinə fermerləri əkməsin deyə bu insanları sıradan çıxardırıq. Yəni, tələb edirəm ki, yuxarıda oturan, prezident aparatında oturan hər kəsə səslənirəm ki, yəni tapşırığınızı verin. Zaten 30 il erməni zülmünə məruz qalmışıq. 10 ildir Müstəqim Məmmədovun, Tərtər rayonu başçısının zülmünə məruz qaldı. Yəni, fərq yoxdur, erməni yoxdur deyə yəni, düşünmüyük ki, yəni, azadlığı yox, daha elə ondan betəriyik. Yəni, erməni bizə nə edirdi, erməni sərhəddəydi. Amma daxildəki o Müstəqim Məmmədov, bax, zülüm edir və Müstəqim Məmmədov kimləri də baxın, həmin o qaranfil kimləridir ki, bugün bax, Müstəqim Məmmədov tələb edirəm ki, çağırsın o qaranfil yanına,
çağırsın, bildirsin ki, bax, artıq bu məsələ ölkəni bürüyübdür. Niyə sən o vətəndaşların əkininə zayi edirsən? Niyə onu normal qiymətə, yəni normal yəni mal kimi onu qeyd etmirsən ki, yəni o normal qiymətə də satsınlar? Yəni çağırsın müstəqil mənbədən, yəni prezident aparatından da tapşırıq verilsin icra hakimiyyətinə, Tərtərayın Pambıq məntəqəsinə ki, belə olmaz. Yəni insanların cibinə girmək olmasın. Yəni bu artıq şərəfsizlikdir. Yəni insanlar cibə girməkdir də bu da. Yəni 5 manatlıq malı 2 manata alırsan, bəziləri məcbur olur ki, malın batmasın, ev yox, 2 manata satın. Təzədən də götürüb onu, məsəl üçün, 5 manata Uzar rayonuna satırsan, oradakı Pambıq məntəqəsinə, ağalara satırsan. Yəni ki, bu artıq şərəfsizlikdir. Yəni bu barədə də yəni paylaşımlarımı eləyəcəm. Həmin qərənfilin bugün şəkilini atdılar, sosial şəbəkədə paylaşacağım. Və mən bax, bir nəfərə zəng vurmaq istəyirəm, vaxtımız var yoxsa yox, bu şəxslə bağlı. Özünü təqdim edeyim. Mən Muhammad Allah Reyf Sofik oğlu, Tərtərayın Sabzal kəndində yaşayıram. Şikayətiniz nə ilə bağlıdır? Şikayətim onunla bağlıdır ki, mən yəni boşanma prosesi olduqdan sonra 13.2.2024-cü ildə Tərtərayın məhkəməsinin hakimi Kamil Zayev uşağımı yəni məhkəmədə dindirilmədən, qəyyumluq yaradılmadan uşağımı qarşı tərəfə verib bir rüşvət əsasında. Mən dəfələrlə yəni çalışsam da uşağı yəni dindirməyiblər, danışdırmayıblər. Sonra yani yine de ben bize davranacağım için kayınok yarattılar. Kayınok'u da yaradandan sonra şimdi sayıyım. Yakalan insanlarda ben kayınok şöbesine medir ödüğü seferlerimize. Yani araştırmaya gitmişliyim. O da yani gözlemci yere emelden gözlemci. Yani karşı yeni rüşvetle ele alır. Çünkü kanunsuz olarak ben oraya şahın yanına bırakmayarak hatta şu an anasının yanında uşağın ana nənəsinin yanında uşaqdan ifadə alır. Bu da aydındır ki, bəllidir ki, yəni bu uşaq öz əkərzi qaldığında olduğuna görə düzgün məlumat verə bilməz. Orada düzgün məlumat verə bilməz. Mən də ona görə etiraz elədim. Da etirazımı bildirdim ki, yəni istəmirəm də sizin qəyyumluğunuz lazımdır. Çünki bu saxta şəkillərdir. Bununla bağlı yenə məhkəməyə müraciət yenə eləməliyəm ki, dəyişdirilsin başqa yerə. Etirazınız var da yəni. Bəli. Başqa yerə, başqa rayona. Hakim kimiydiniz? Hakim Kamil Zayev. Yəni, mən məhkəmədə etiraz elədim. Məhkəmə kesilməsində etiraz eləmişəm ki, kesilməsində. Yəni, şu an məhkəmədə yoxdur və yaxud qeyyumluq yaradılmıyor, şu an indirilmiyor. Etiraz elə etməyimə baxmayaraq, öz yanından qərar çıxardaraq, yəni, belə bir qərar vermişdi, uşağı vermişdi qarşı tərəfə. Yəni, bu formada mənim başıma bu işlər gəlmişdi. Özüm də hərbi əlləm. Yəni, hal-hazırda 9 pensiyalmışam, indi 50 minlə dayandırılıbdır. İndi bu işlərlə bağlı mən müəyyən orqanlara, müəyyən yerlərə müraciət eləmişəm. Yəni yazılı şəkildə müraciət eləmişəm, başdan müraciət eləmişəm. Yəqin ki, layiqli cavabı gələr inşallah. Yəni bu qədər. İcra hakimiyyətində sizə nə bildirdilər? İcra hakimiyyətində mənə bildirdilər ki, mən gəldim, icra başçısının müavininin yanına gəldim. Halbuki... Ad familiyası. Hepsin müəllimdir. Elvin Umudov. Hə, Umudov. Yəni soyadını bilirəm. Yəni gəldim, gördüm elə bu həmin başı insan elə bildirdi ki, elə Tərtərayın icra hakimiyyətində qəyyumluq şöbəsinin müdiri Elvin müəllimdir. Hə. Yəni gəldim orada Elvin müəllimə qədər öz etirazımı bildirdi. Etirazımı bildirdim elə ki, yəni bu adam qəyyumluqdur, uşağı dinləmək üçün gedib. Uşağı da aspozik psixologdan bir yerdə gedirlər xanımlar. Hə. Yəni orada bildirimi yoxdur. Mən qalmışam qapının çöl tərəfində, məni buraxdılar. Mən qalmışam qapının çöl tərəfində etirazım yoxdur, problem yoxdur. Qalmışam, qalmışam. Ancaq qarşı tərəfdə, çöl tərəfdə qalmalıdır ki, uşağın özü sərbəst dinlənir üçün məlumat verilsin. Ancaq elə deyil. Uşağı ananın, nənənin yanında dindirirlər. O da o uşaq orada düzgün şəffaf söz deyə bilməz. Müraciətiniz kimədir? Müraciətim cənab prezidentədir. Müraciətim cənab Mehriban xanımadır, baş prokuroradır. Yəni bu işlə mənə kömək eləsinlər. Mən danışdım. Dediyim, dediklərimi də, yəni o məhkəmə zalında olan kameralarda sübut kimi, yəni onlar hamısı deyirlər ki, o qeyri aldır orada. Yəni bir sübut kimi, sübut olma bilər ki, mən burada heç nəyə yalan danışmıram. Çıxartıları qətnamələr, dedilər qərardan da o məhkəmənin saxta keçirilməsi, qanunsuz keçirilməsi, qanuna zidd keçirilməsi açılaşkar ortamda. Gördüyünüz kimi
Artık məhkəmədə, yəni bu dostumuza qarşı haqsızlıq edilir. Yəni bu Tərtər rayon məhkəməsinin sədri Tarix Qubadova səslənir. Yəni inanıram ki, bu məsələyə özü qarışar, özü maraqlanar. Yəni nəzarət edər ki, yəni burada saxtakarlıq olmasın. Yəni hər tərəfli nəzarət eləsin ki, bu uşaq məsələsində yəni heç olmasa səbətməncə 2 dənə uşaq var. Yəni bu qəyyumluq himayəçilik məsələsində yəni dəstək olsun. Yəni mən biləm ki, Tahir Qubadov bu məsələni öz üstünə götürsə, yəni hər iki tərəf razı olar. Yəni biri narazı, biri razı tərəf olmaz. Mən inanıram ki, Tahir Qubadov bu məsələni öz üstünə götürəcək. Və həmin o vəfa şirkətlərə biləm ki, vətəndaşı yanınıza çağırasınız, problemini dinləyəsiniz və həmin o məhkəmənin hakimi tapşırığınızı verəsiniz ki, işə düzgün baxılsın. Yəni, istəmirəm ki, yəni bu məsələ hər gün gündəmdə olsun. Yəni sizə də yəni nöqsanlar gəlməsin. Bu qədər. Hələ ki, məndə də bu qədər. Bu qədərdir. Saxlayaq növbəti 5-ci günə. Yəni, çox problemlər çoxdur. O qədər vətəndaşlar var ki, vallah, Allah. Yəni, bir deyil, iki deyil. Yəni, burada gələn 3 saat verişi mən aparam, zanlıq mən aparam ki, yəni burada tərtərin problemlərini işıqlandıram. Yəni, çoxdur, bax, göstərsəm nə qədər. Mən yenə Rəşad Qarayevlə bağlı, məktəbin direktorlə bağlı, istəyirəm mələk Qabil bəyli bu telefonu yekun danışırıq, yekun məktəbini kimi mən yenə tələb edeyim. Həmin o Tərtər Ağın Qarağaz ikən məktəbin direktoru, o şərəfsiz saxtakar Rəşad Qarayev vəsvəsindən azad edir. Yəni, belə bir şərəfsizləri təhsildə qalması şagirdlərin, belə deyək, eldirində desək, qoyun formasında böyüyəcələr, yəni formalaşmayacaqlar. Yəni, bizdə çıxartdınızsa, Baxçıvandakı müəlliməni haqqı tələb edir. Arif bəy, çox üzr istəyirəm. Bir telefon zəngimiz var, vacib idi, qoşa bilərikmi? Hə. Buyurun, gözəl insan, buyur, efirdə sizi izləyirlər, buyurun. Qabil müəllim, mənə əsgəriyə çağırdılar, mən əsgəriyə birincisi gedən vaxtı, mən həmin vaxtı əsgəriyə yan getməmişəm, yoxlanışa getdim, mən sinəmdən yanmışdım, üstümə qaynar su dökülmüşdü, mənə aparmadılar hərbiyə və mən valideynlərimdə hamısı fəhləli eləyə-eləyə mənə böyüdüb, bu başa çatdırıblar. Yəni, mən arzum o idi ki, əsgəriyə gedim, əsgəriyimi qutarım, qalım o hərbidə işləyim. Mən onu çox istəyirdim ki, hərbidə qalıb işləməyə. Mən aparmırdılar. Mən dedim ki, mən öz könlümdən gedirəm hərbiyə. Mən getdim hərbiyə. Hərbidən mən 4 ayın əsgər olanda atam rəhmətə getdi mənə. Mən atam rəhmətə gedəndən sonra oradan məni məzuniyyət yolladılar. Gəldim, mən Laçın rayonunda xidmət eləmişəm, 157 nömrəli hərbi hissədə. Mən postu idim, yəni erməni idən bizim aramızda 80 metrə, 50 metrə, yəni məsafəmiz var idi. Mən orada, yəni, atamdan sonra çox özümə qapandım. Yəni, atamdan sonra mən atama çox bağlı bir insan idim. Həmin vaxtı özümdə, yəni, fikirli olduğuma görə silahımı doldurmuşdum. O silahımdan da mənim öz əlimdən silahım asılıb mənim özümə dəyirdi də, yəni qarın hissəndən dəymişdi mənə. Yəni silahımı doldurub qoymuşdum yerə, qorcu açıq vəziyyətdə silahı götürəndə silahım asılıb qarnımdan dəydi mənə. Və mənə orada postdan saldılar, aşağı gətdilər Tim məntəqəsinə. Mənə orada yəni yarama sarığı qoydular. Sarığı qoyandan sonra hardasa saat 8 ya da olardı belə. Mənə apardılar hərbi hissənin qərargahına. Məni Qubadlı prokuraturanın işçiləri, müstəntiqlər. Məni yaralı vəziyyətdə ox qədənə döydülər ki, mənə dedilər, sən kimsə vurub. Mən dedim ki, mənə heç kim vurmayıb da, mənim öz silahımın özümə dəyib də. Və ehtiyatsızlıq eləmişəm, özümə dəyib. Mənə dedilər ki, yalan deyirsən. Mən dedim ki, yalan danışmıram da, mənim öz silahım özümə dəyib. Nə ilə döyürdülər sizi? Quru əllərinlə yoxsa bir vasitə ilə döyürdülər sizi? Necə döyürdülər? Bəli, bəli, yəni əldə. Yəni şillə vururdular,
Şıkırbağı deyirlər ki, yani sen kim olup deyirəm. Mən dedim ki, mənim ıslahımdan özümə deyib. Ya, mən atasız uşağım, mənim bir dənə anam var. Yani mənim vəziyyətim pisdir, atamdan sonra çox qapanmışam özümə. Mən bir dənə travma almışam da, yani mən onlardan xahiş elədim ki, mənə xahiş eləyirəm sizdən artıq dərəcədə mənə kömək eləyin. Dedilər ki, yaxşı, onda biz sənə bir kömək eləyirik. Dedim, yaxşı, nə təyir? Dedilər, onda bizim dediyimiz izahatı sən yaz. Mən də yəni məktəbə getməmişəm, imkanımız olmayıb, valideynimin imkanı olmayıb mənə məktəbə yollamağa. Ona görə mən də getmişəm, yəni mal heyvan otarmağa, başqasının mal heyvanını otarmışam, pul almışam, gətirmişəm ailəmə. Eləncə böyümüşəm, məktəbə getməmişəm, yazıb oxumam da yoxdur. Onlar mənim adımdan başladılar, izahat yazdılar ki, mən evdən sarı darıxmışam, evdən sarı darıxırdım, anamdan sarı darıxdım. Dedim ki, özümə xəsarət yetirim, bəlkə mənə məzuniyyət verərlər, ya mənə təxris eləyərlər, ondan sonra mən gedərəm anamın yanına. Mən də dedim ki, yaxşı, mən belə izahat verirəmsə, mənə cinayət işi düşmür, deyirlər, yox, sən qorxma. Biz sənə köməkli eləyəcəyik, sənə heç nə olmayacaq. Dedim, yaxşı. Bunlar ilə dedim, mən onların yazdıqlarına qol çəkdim, yəni oxuya bilmirdim. Yəni mən də bilmirdim. Sonra mənə Gəncə şəhərinə yolladılar, ekspertə ya da onda mən valideynim, evdə anam, əmim mənə dedi ki, yəni sənin o izzatın, onlar da maraqlandı ki, sənin o izzatın səni tutduracaq da. Mən də getdim Gəncə şəhərində, ekspertdən keçəndə dedim ki, belə-belə, yəni mən ehtiyatsızlıqdan olub da bunlar mənə məcbur eləyib, yəni mənə deyirlər ki, sənə köməkli eləyəcək, amma mənim bilmirdim. Onlar orada elə izahat verdim, sonra mənə Qubadlıya çağırdılar. Qubadlı müstəntiqi mənə dedi ki, mənim hələ üstəri üstümə qışqırdı, bağırdı ki, mənə deyirlər ki, sən bizi dolayıbsən, sən bizi sarayıbsən, sən geliyəsən. Hər yerdə bir izahat verirsən, sənə dedi, yox, biz sənə köməkli eləyəcək. Dedim, yaxşı. Yenə onların dediyi kimi, dedim, axı, mənə tutacaqlar. Dedilər, sən qorxma, tutulmayacaqsən. Dedim, yaxşı. Bunlar mənə 335-ci maddə, nöqtə 3-cü maddəyədə mənə cinayət şahidlər ki, özünə qəsdən xəsarət yetirib və xidmətdən boyun qaçırdım edən. Mənə 4 il iş yazmışlar. Mən əsgərimi qutardım, gəldim. Mənim vayni biletimə də yazdılar ki, post şəraitində növbədə olan vaxtı özünə qəsd etməyə yəni qalxmışdı. Mən indi təxris olub gələndən sonra mənə sarılır Füzuli məhkəməsində getdim orada. Mənə 3 il, yəni tutur 3 ildən 5 ilə qədər həbs deyirdilər. Ondan sonra biz oraya, yəni hakimin köməkçisi ilə danışıq elədik. Biz apardıq orala, 3000 pul verdik. 3000 pul verəndən sonra dedilər ki, səni yəni buraxırıq, tutmuruq. Amma bir il müddətində sınav müddəti qoyulacaq sənə belə. Bir il ərzində sən nəsə eləsən, sənə cinayət işi düşəcək, səni tutacaq. Dedim, yaxşı. Mən hər ay yəni Azərbaycanı tərk edə bilmirəm. Hər ay mən gedirəm məhkəmədə qol çəkirəm ki, mən həqiqətən də buyurduyam. İndi məni, yaxşı, mən qalıb işləmək istəyirdim. Mən təxris olan dedilər ki, kim işləmək istəyir? Dedim, mən qalıb işləmək istəyirəm. Mən sənədlərim, dedilər ki, filan sənədləri yığ. Mən bütün sənədlərimi yığdım. Mən valideynimə dedim, anama dedim, mən şəkillərimi hələ şəkil çəkib atmışdım, maxı kimi qalıb işləmək istəyirdim. Mənim şəkillərimi də yollatdırdım ora. Apardım, kağızlarımı verdim hərbi hissədə. Dedim ki, mən də maxı kimi qalıb işləmək istəyirəm. Götdü mənim sənədlərimi gözümün qabağında cırdı ki, sən cinayətkarsan, sən işləyə bilməzsən. İndi mən gəlmişəm, mən hər ay məhkəmədə qol çəkirəm. İndi mənə oktyabr ayına çağırış gəlib ki, sən hərbiyə təlimə getsən. Yaxşı, mən necə mən yankiyəm ki, cinayətkaram? Mən cinayətkaram, mənə hərbdə saxlamadılar. Yaxşı, mən cinayətkaram, sən məni niyə aparırlar bu təlimə? Yaxşı, mən təlimə gedirəm, mən 3000 götürüb bankdan, 3000 götürüb pul vermişəm məhkəməyə tutulmamağına açarı. İndi mən işləyirəm, fəhləlik eləyirəm. Günü 5 manata, 10 manata işləyirəm ki, köpüyüm, mən gün ərzində bir dəfə yəni çörək yeyirəm. Aparım, ödənişimi ödəyəm, mən bilmirəm ailəmə baxım, yoxsa anama baxım, bilmirəm aparım kredit ödəyəm. Bəy, siz,
Siz deməli kredit götürdünüz rüşvət. Ya siz tam əsgərliyinizi eləyib qurtardınız mı o vurulandan sonra təzədən? Deməli tam əsgərliyi elədiniz, bitirdiniz. Üstünüzdə də maddə var özünü vurma və sizi Maxe kimi götürmədilər, amma təzədən çağırıblar sizi orduya təlimə. Oktyabr ayını, elə mi? Belə çox. Buyur. Mən 2022-ci ilin aprel ayının 4-ü mən əsgər getmişəm. 2023-ün oktyabrın 2-si təxirəsi olub gəlmişəm. Yəni Deyirəm ki, ətrafınızdan bankomatda deyirəm ki, belə-belə də mənim beləncə maddəm var. Mən məhkəməyə qol çəkirəm. Mənə qayıdıb deyir ki, baxır, deyirəm, heç nə olmaz, boş yeri, sən sağlamsan, yeriyə bilirsən, heç nəyin yoxdur. Deyirəm, axı, mən cinayətkar sayılam axı. Mənlə olan gəlir, dolayıb ki, mənə deyir ki, yenə gedib ikinci dəfə qalıb işləyirsən. Deyirəm, axı, məhkəməyə mən qol çəkirəm. Deyirlər, heç nə olmaz, 14 gün yoxsa təlimə getsən. Apar, dedim, yaxşı, mənim var indi biletimə. Bu nədir yazılır ki, pərvizdə yazıb ki, mən dövlət işində işləyə bilmirəm. Heç hara gedirəm, baxırlar ora, deyirlər ki, bu nədir, sənin özünü qəsd etməyə qalxıbsan. Mən heç kim, mən utanmam. Yəni, heç yerdə işləyə bilmirəm. Mən ancaq fəhləlik edib ailəmi dolandırıram. And ola Allaha, yəni mən gün ərzində bir dəfə çörək yerəm. Heç elə günüm olur ki, heç onu da yemirəm. Mən indi getmişəm məhkəməyə ki, deyirəm ki, belə də mənim işimə baxan orada adam var, ora qol çəkirəm. Deyirəm ki, müəllim, məni bunlar yaxşı, mən nətər cinayətkarım, bunlar mənə hərbiyə aparılıb. Deyir, apara bilməzlər. Deyirəm, aparır da, mənim valini biletimi alıblar, mənə qol çəkdiriblər. Mənə deyirlər ki, valini biletimi aldılar. Deyirlər ki, oktyabr ayına hazır ol. Dedim, yaxşı, mənə qol yat çəkdirəndən sonra mənə qayıdıb deyirlər ki, sən ki, hər an hazır ol, hər an gedə bilərsən. Yaxşı, indi mən getdim, mənim ailəmə kim baxacaq, mənim bu kreditlərimi kim ödəyəcək, mənim krediti də ödəməyəndə üstünə faiz gəlirlər. Naxadı zəngin üstündən gəlir ki, kredit bizim vaxtıda gətirin, kredit ödəyin. Mən ayda 220 manat kredit ödəyirəm. Yaxşı, mən gedəndən sonra mən bir aya mən zülümlə o 220 manatı yığıram. Yaxşı, mən 14 gün getdim, onların təlimini keçdim. Lap olsun 10 gün. Mən yaxşı, qalan gün nətər gəlib onların pulunu yığıb aparıb verəcəm. Mən getmişəm məhkəmədə, mən deyirəm ki, mənə aparırlar, mənə deyirsən, apara bilməzlər. Deyirəm, pasportu aparırlar, valini biletimi yadıma alıblar, qol çəkdiriblər. Deyir, mən onlara məktub yollamışam, sən apara bilməzlər. Deyir, aparsalar da beləncə 15 günlük, 20 günlük təlim. Deyirəm, yaxşı, müəllim, sənin başı ödənim. Bu təlimi harada keçirlər? Çobancılıqdan eləyib keçirlər, yoxsa mülkiyyət da keçirlər. Pasportu mən əynimə, hərbi forma geyinəcəm. Əlimə silah alacağım. Yaxşı, mən cinayətkaramsa, mən niyə əynimə forma geyindirirlər? Niyə ikinci dəfə silah verirlər? Ya mən cinayətkaram axı. Mən cinayətkar dövr edim, sən mənə niyə 3000 pulumu aldın? Bir il sınav müddəti qoydular. Mən hərbidə qalıb işləyəmədim, niyə? Bəy, bu dəfə Zəngəzur savaşı başlasa, onu da cavanları qırıb qutarıblar, türmədəkiləri də aparacaqlar. Necə Rusiya türmədəkiləri də aparır, qırdırır, abə. İlham Əliyev də türmələrdəkini də basacaq. Türmədəki insanları qabağa. Deməli, dəyərli həmvətənim, görün İlham Əliyev nə gündədirsə, hökumət nə gündədirsə, baxın, ki, tam əsgərini eləyib, öz-özünü vuran, gülləliyən cinayətkarı da aparırlar oktyabrda təlimə. Yaxşı, təlimlərin böyük bir hissəsini oktyabr aparırlar. Biz də hər zaman deyirdik ki, müharibə COP29-dan sonra olacaq. Düzdür, bir balaca görürsən, bir balaca gedişat onu göstərir ki, hətta COP29-dan qabaq da ola bilər müharibə. İndi baxın, bütün əksər, məsələn, mən də danışdıqlarımın çoxsu 90%-ni təlimləri oktyabra salıblar. Niyə axı? Niyə axı belə pis çıxmasın? Avqust, iyun, iyul, may ayı, ağzı o tərəfə gedir, aprel. Bu aylarda təlim olmadı, təlimə çağırmadılar. Amma bütün minlər, hansı ki, kazarmalar tutmayacaq dərəcədə adamı oktyabrda çağırıblar. Bunu bölüşdürüb vaxtı-vaxtına çağıramırlar mı? Demək ki, noyabrda ya oktyabrda bir savaş gözlənilir. Bəlkə də bu yaxın günlərdə. Yəni, dəyərli vətənlərim, İlham Əliyev bu dəfə türmədəkiləri də qırdıracaq. Bu dəfə İlham Əliyev, burada açıq deyirəm mən, səfərbərlik işinə Rusiya baxacaq.
Yəni çox məmurlar, yəni yekə iri buynuzluları demirəm, amma belə deyək, icra başçılarının müavinləri səviyyəsində, müstəntiqlərin balaları səviyyəsində, nətər deyim sizə, böyük məktəb olmasa da rayon məktəbləri, kənd məktəblərinin direktorlarının balaları səviyyəsində. Məsələn, polis rəisinin birinci mavin olmasa da o təhqiqatın, istintaqın, narkot biznesin rəisi kimi adamları basacaqlar, onların balalarını da basacaqlar qabağa. Və bu dəfəki savaşda polis bölmələrini daha çox basacaqlar savaşa. Yəni ki, dəyərli vətənlərim, bəyəxtlərim, mən elə buna görə deyirdim, baxın, əvvəlki savaşda Pakistan ordusundan yanımızdaydı, İsrail yanımızdaydı, Türkiyə minlərlə ordusu, F-16'ların her şeyle yanımızdaydı. Eyni zamanda Ukrayna yanımızdaydı, eyni zamanda Rusya da bize destek verdi de azdan çoktan. Ama bundan sonra İlham Əliyev savaşa girdi. Qorxaqdır İlham Əliyev, indi nətər savaşa girir ki, heç kim yanımızda deyil. Rusya da gah Paşinyana destek beyanatı verir, gah bize. Bu o demek ki, bu savaşta biz uduzacağız. Bu o demek ki, bu savaşta Bakını dağıtacaklar. Bak, BP de çıkır Bakı'dan. Ne bilirsiniz, o 20 faiz arada. 20 faiz belki nispeten tehlikeli yerdeydi, o 20 faizi satır BP. Yani bakın ki dostlar, bu defedeki savaşın, bak ordunun pulunu kesirler, azaldıblar. Orduda berbat vəziyyətdir. Zaten indiye kimi olan nöksanlar da, biabırçılar, şehitlere, gazilere olan münasibet. Mənfi münasibət. Yəni bu ondan xəbər verir ki, bu dəfə savaşı İlham Əliyev uduzmaq üçün başlayır. Bu dəfə nə edəcək? Boynuna yıxacaq da sırazı. Sırazı. Bax, Amerika dəstək verdi. Amerika ordusu oradaydı. Nə bilim, Rusiya necə özünə bu gün necə haqq qazandırır? Biz NATO ilə döyüşürük Amerikanın. İndi bax, gecə gündüz İlham Əliyevin mətbuatı deyir ki, Amerika ordusu oradadır, Fransa ordusu oradadır. Yunanistan onu sattı, Hindistan bunu sattı, İran bunu elədi. Sabah ne diyecek? Biz Amerika ile dövüşürdük. Putin geri çekilebilir, uduzabilir, biz uduzamırıq. Yani bizim balalarımızı kıracaklar, şehirlerimizi dağıtacaklar. Bu savaşı İlham Əliyev uduzmaq üçün edir, değerli vətənlərim. Neyse buyur bey, yekunlaşdıraq görək. Yani siz savaşa geçsəz yine psixoloji durumunuz pisdir mi? Yine elinizden bir faciə çıkar mı? Yani ben necə deyim, hele evde olan vaxtı o kadar yani özüme kapanmışam ki evde anam çağırır beni yani hiç ne istemiyorum da birden anam böyle silkeler ki deyirsən haradasan yatıbsan yoksa sen uyuyubsan de. Ve anam özünü öldürür ki evde deyirsən yaxşı bunlar niye deyirsən muayene bileti verdin sen axı biz 3000 pul vermişik. Borca xərcə bizim çöl sahələrimiz var idi, satmışıq. Anamın bir dənə köy qızı var idi, onları vermişik. Gedib banyadan pul götürüb, apardıq, verdik ki, nənəni mən yani tutulmayayım. İndi mən getmişəm məhkəmədə deyirəm ki, mən neynək, mən qorxmuram. Ana versin bunlar. Yani mən hərbi xidmətdən qorxmuram. Amma mənim cinayətkar deyirlər, ha. Mənim obayın biletimə yazdıqları silsinlər. Mənim adımdan cinayət işi götürülsün, mən gedirəm. Amma götürülməsə, mən yenə 14 gündür, 14 gün gedib təlimə gələcəm. Amma dedim, məhkəmədə də dedim, dedim mən şikayət edəcəm. Qatil dedi, get şikayət elə. Yəni onların, yəni haqsız yerə aparırlar səni. Onların ixtiyarı yoxdur səni aparmağa. Mən onlara məktub yollamışam, onlar səni aparsa, qanunsuz yerə səni aparırlar. Və sən onlara şikayət eləsən, onlar araşdırılacaq. Səni qanunsuz yerə aparsalar, onlar sənə nə pul ödəyəcəklər, yoxsa nə ayıracaqlar? Belə bir sözlər dedi. Yəni mən də bilmirəm, yəni savadsız insanam. Mən hara gedim, dərdimi kimə deyim? Qorxuram, and ola Allaha, Qabil müəllim. Bilmirəm, qorxuram ki, kiməsə dərdimi deyəm. İndi mən sizinlə danışıram. Qorxuram ki, telefonu söndürəndən sonra mən gəlib apararlar burdan. Yəni o mənim o vəziyyətdir. Mən qorxuram, and ola Allaha, mən neyini? Biz Bunun əlimizi bir əlacı var amma ki, bunun bir əlacı var amma ki, biraz biabırçılıqdır demək olmuyor. Yani bir dənə əlacı var ki, siz tək siz döyüsünüz, sizi kimi adamlar çoxdur, çoxdur, çoxdur. Bunun bir əlacı var. İlham Əliyev petxolara dəyər verir, özü də petxodur. Sonra deyirsən ki, mən petxoyam, geyəm deyirsən, mən aparmayın.
Vəssalam. O vaxtı zabitlər elə vəziyyət olurdu. 5-6-mız yazırdıq ki, bu geydi. Hamı bilir ki, kişi deyib, sadəcə problem var, çıxartmırlar oradan. Yazırdı 5-6 zabit geydi, çıxıb gedir. Yəni bunun bir dənə yolu var ki, deyirsən ki, mən uşaq mən kişiliyimi itirmişəm, cinsiyyətimi dəyişəcəm, onu da beləyəm, beləyəm, beləyəm. Bax budur. O da indi hər adam eləyənməz. Özdə üstəlik hökumət pul verir, ha, bilirsən də. Qarabağda qazi olanların pulu, qışlarını, qollarını itirən adam 360 manat alır, geylər 560 manat alır. Çünki prezident geydi deyə geylərə dəyər verir də, yəni nəzərə alaq. Babusat nazirlərin çoxu geydi, icra başçılarının son qoyulanların 99% geydi. Toyda olduğuma görə, yəni içkidir. İçkini içdim və özümdən yəni çıxdım da mən yəni piyanlaşdım və orada mən dedim ki, məni yəni ürəyim partlayır, mənə həkim aparın. Mənə qardaşım, bir dənə də mənim qardaşım var. Yəni o qardaşım bizə yəni baxmır, yəni bizdən ayrıdır. Qardaşım məni yox da apardı, yəni xəstəxanaya, rayon xəstəxanasına. Apardı orada skoriyə. Yəni mən görmüşəm, mən eşitmişəm ki, yəni dövlət bu xəstəxanalara pul ödəyir və skora o üçündür ki, yəni vəziyyəti ağır olan xəstələrə özləri yardım eləsin, özlərinin iynə dərmanı olur da. Mən getmişəm, mən yəni nə qədər piyano olsam da hər şeyi mən başa düşürdüm. Həkim Qadir deyir ki, növbədə olan həkim, qardaşıma, deyir ki, bu dərman yazdım sənə, yəni, get bunları al gətir, biz vıraq bunun bədənini, bunu ayıldaq. Başladım mən deyə orada sözümü dedim ki, dedim yaxşı siz nətər həkimsiniz, nətər skoradır ki bura. Mən düz içmişəm, dilim söz tutmur, amma mən sizi başa düşürəm. Siz özünüz vurmalısınız da mənə iynə dərmanı. Deyirəm, bəlkə qardaşımın pulu heç yoxdur cimində, bəlkə mənim yoxdur. Mənə deyirlər, sən piyasa, sən özümüz iynə vuracaq, sən qardaşım başqa yerə gedir. Mən nə deyirəm, mən nə qədər piyan olsam da, yəni sizi eşidirəm, sizi yəni, ağlıma vururam, amma danışa bilmirəm, əyusta qala bilmirəm. Yəni, içki içənlər yəni onu gözəl bilir. Dəyərli əmətələrim, adamın, bu adamın psixoloji durumu problem var, depressiya 100% var, psixoloji durumu pis vəziyyətdədir. İndi adam gedib, bax, psixoloji bir dispanserdə, bir müalicəyə gedəcək, iki dənə dərman verəcəklər, vəbşəm dəli olacaq. Vəbşəm dəli eləyəcəklər bunu. Oradan da qorxur adam, ora elə yerlərə getməkdən də qorxur adam. Gör, xalqı nə günə qoyur. Amma neynəsin? Bax, bu neynəsin indi? Bir əlaç qoyurlar, özü vur, öldür. Başqa neynəsin? Deməli, heç nə də, əlbəttə ki, psixoloji nerv patoloqdan zaddan bir termin götür, bir yazsın, pozsun sənin durumunla ilgili, başını necə özü aparsan, yazsın. Mali cəzad yazsın və o sənədləri də apar, ver bankomata. İndi valla hansı xəstəxanaya gitsən, hansı həkimin yanına gitsən, deyir, görüm elə. Görüm deyim, nədir? Deyir, gətir, pul ver. Düz deyir, aşağısı bax bu adama sənəd almaq üçün ən minimum 500-1500 arası pul lazımdır. O da yazıq yoxdur, haradan alsın? Yoxdur, haradan alsın? Mən qorxuram ki, indi fikir, bəzindən göz, yəni çöldüyəm, evdə danışmıram da, çölə çıxmışam. Mən indi bəzindən gözüm yolu axtarır ki, bir de mən indi gəlib aparacaqlar. Yox, aparmazlar. Elə bu dərəcədə də şey eləməzlər, amma nəysə, bu dərəcədə də uğraşdığı olmaz. Bu, səni kimisə yerinə basırlar da, bu məmurların balaları xaricdə də onların yerinə basmaq adam lazımdır, ya yox. Sizi kimisə yerinə basırlar. Məsələn, o rayonlardan gedir də, o görürsən, orada 8-ci sinifdə yoxsa 9-da siyahlar gedir, komissiyalara çağırırlar uşağı komissarlığa, neçə adam qeydiyyatdan gedir. Hər rayonda deyirlər, səndə bu prizif 1500 adam var. Nə oldu elə bunun 1000 dənəsini çıxardanmırsan mı ortaya? Adam məcburdur o pul aldıqlarının yerinə, nə bilim o məmur balalarının yerinə sizi çıxarsınlar, sizi göndərsinlər. Yəni, oktyabr ayına da bütün təlimlərin, bax, bu il hansı ayda təlim oldu?
Bu il heç vaxtı təlim olmadı, olmadı, olmadı. Gəldi oktyabrda hamını yığırlar təlimə. Demək ki, müharibələr indiki zamanda ancaq təlim adından başlayır. Təlimdən də basacaqlar birbaşa o tərəfə. Burada nə var? Neysə, Allah kömək olsun qardaş, biz də sizi nəzarətdə saxlayacağıq. Hər halda mən indi səninlə özəl söhbət edib, sənin o komissarla, mamissarla danışacağım. Sən o komissar zədə hamısına yaxşı-yaxşı yazarsan, imkan varsa nömrələrini atarsan. Çox sağ ol, var ol, çox sağ ol. Sağ ol. Sağ ol. İnsan gör, bax, hər yerdən əlac üzülür. Devlət yox, hökumət yox, dərdini deməyə bir qurum yox. İnsan məcburdur bizə çıxsın ki, ay millət, ay millət, ay insanlar. Mən, bax, məni bu boyda cinayət belimdə, neçə vaxtı ayda, ildə 1500 manat nə verirəm, onu da kredit götürmüşəm, nə bilim, mən ölümlə qalımın arasındayım. Bax, bu adam elə bir vəziyyətdədir. Gör, ümumiyyəcə, hökumətə baxın, ha. Gör, hökumət birinci, niyə bütün təlimlər sentyabrın ikinci yarısı oktyabrda oldu? Niyə? İkincisi, niyə görə cinayətkarları belə savaşa aparırsan? Nədir, qırdırdın, qutardın adam qalmadı mı İlham Əliyev? Ha? Oğlun baxırdan, büyünlərə efirdə baxırdan, belə bıq saqqal da buraxıbdı, belə... lotu-lotu gedir bölümdə o, balaca heydər. Qoy bu Zəngəzurun Fatihi də balaca heydər olsun da, Əli Nağıyevin klubu alıb, o Manchester United-dir, nədə onu alıb da Əli Nağıyevin oğlu. Ki bu dəfə Əli Nağıyevin oğlu, vilayətin o belə-belə oynayan oğlu var, de, qızın qabağında belə-belə oynayır. De, o videonu atınma, kimdə varsa o videonu atınma, o videonu atın mənə. Vilayətin oğlu bu dəfə getsin də savaşa. İlhamın oğlu, vilayətin oğlu, Əlin Ağıyevin oğlu, nəm o Ramizlərin, Mehdiyevlərin, nəm Ramil Usubovların nəvələri, o Ramiz Mehdiyevin bir İlham Əliyev adında bir gezinəsi də var. Bütün deputatlar seçildi, hamısı deyir, vətən üçün canımdan keçərəm, onların oğlanların göndərində deputatların. Nədə o biri var idi o, bəylərə vurdurub uşağı olan, nədə o tənzilə. Vurdurmadığı məmur qalmıyor. Tənzilənin yaxşı oğlu var. Qəşənk savaşası iki dənə oğlu var. Birini cizdədir. Basındı qabağa. O da şey, eyni oğlunu, şey, İlham Əliyevin oğlanların 18 yaşı olmadı mı? Donu, doyuz oxşayar oğlanlar, Mikailin əlinin. Ha? O da bax, Azərbaycan vətəndaşıyam deyir. Nədir o? İlham Əliyevin yeznəsi. Biri Səməd deyir, o birisi nədir? Nə idi onun adı? Şey, Ağalarov, Ağalarov, nə bilim, o Qaralarovdur, nədir o? Emin. Gəlsin də hamısı. Çevik polis alay gəlsin, vurursun da xalqı döyməyin üzərində məşq eləyiblər. Xalqın üstündə məşq eləyiblər, xalqı yaxşı döyə bilirlər. İndi gəlsinlər erməniləri döysünlər də olar. Ha, niyə eləyəmirlər? Siz nə demək istəyirsiniz? Arif bəy, belə bir şeylər var mı sizin bölgələrdə də? Bax insanlar görürsünüz ki, insanlar mən bunu vurum açım. Bir şey deyək. Aha. Vurun, görürsünüz ki, insanlar çağırılır təlimə. O tərəflərdə də var mı belə bir şey? Buyurun. Hərbidə olanlar, mən bildiyim qədər hərbidə olanları çağırırlar. Hərbidə olan. Hərbini çəkib gəlmişləri də, belə deyək. Yoxsa necə? Hərbdə olanlar. Hədə təlim toplanışa çağırırlar. Təlim bütün savaşlar var. Amerikada savaş eləyəndə, Rusiyada savaş var. Kim savaş eləyirsə, hamısı təlim adını deyir. Təlim adı altını deyir. Biləsiniz ki. Birdən-birə mən savaş elan eləmirəm. Təlim sonra da sakitcə əks həmli elədik. Zəngəzurdan bizə hücum oldu. Zəngəzurda terror qrupları yaşmışdı. Oradan həm müstəqilliyimiz, ərazimiz və yaxud da deyirlər ki, o 12 maddənin nə bilim bir bəndi də oradan yol verilməli idi. Və belə soxulacaqlar ora. Qabil bəy, axşamınız xeyir. İsrail Beyrutu, Livanın paytaxtı Beyrutu vurdu. Hizbullahın ən böyük komandiri İbrahim Akıl öldürüldü. İbrahim Akıl. Deməli, bu nə idi burada?
Salam, politika ile məşğul olursunuz və yaxud bu nə danışır elə. Nəysə. Buyur. Deməli baxaq burada nə yazır. Təhsil barəsində danışmaq istəyirəm. Biz də sizlə danışmaq istəyirik. Telefonda biz dərdimizi danışırıq sizə, bəlkə yardım edəsiniz. Bacı bu nədir yazır? Mənim çox pis ehtiyatım var, maddi cəhətdən kömək edə bilərsiniz, deyir, maddi cəhət, çox pis durumdayam, deyir. Ay, bəbi, ağacda nə var, kişədə nə var, iki dənə məhkəmə var, piri qalır orada, bu günə. Deməli, dəyərli vətənlərim, dəyərli sövb, yəni, vətənlər var burada, amma mən istəyirdim elə Arif bəydən efiri bir bitirəm, sadəcə bura toxunum. Bəs, bir dənə bir xahiş eləmək istəyirəm səndən. Bir nəfər var, məndən xahiş elədi, yaxın bir dostumdur, elə bir ona deyib, elə bir ki, oğlu xəstəliyi olubdu. 50 min manat burada xərci çıxıb. Bir sözlə, güya anladıblar ki, sağaldacaq, nəsə, güya deyiblər 90% sağalıbdır, qalıb 10%-i, onda gedin Türkiyə. Aparıb Türkiyə, Türkiyədə də 40 min xərci çıxıb, 40 min xərci çıxıb, həmin valideyni. Uşaq ölübdür. Həmin o valideyn sizinlə belə görüntülü olaraq əlaqəyə girməsidir. Deyirəm, yəni mümkündürmü, yəni nömrəni verir. Sabah üçün münasib bir vaxtda üçlükdə danışarıq. Sabah da olmasa birinci gün, ya sabah indi özünə deyərəm, sabah danışa bilsən, sabah xəbər eləyərəm. Yəni, onun üçün yox, hələ özümüz danışaq ki, onun dərdinə çarə tapmaq mümkündürmü, nətər eləmək olar. Yəni, o deməkdir ki, yəni mənim pulum, yəni uşaq ölürdüsə, yəni niyə alırdınız, mənim 50 minimi aldınız, Türkiyəyə göndərdiniz 40 minimi aldınız. Mən sizə öz təcrübəmdən deyirəm də, yəni Azərbaycanda da mənim başıma gəlib belə iş və burada da gəlib. Deməli, xərçək xəstəsi olan adamları güyə malicə eləyirlər, güyə ömrünü uzadırlar, güyə nə bilinmi. Ta evində axırıncı televizor satandan sonra adamı öldürürlər, dirisini versələr şükür. Adamı öldürürlər, sonra deyirlər ki, bu qədər dərman vermişdik ölənə yaxın. O dərmanların da pulunu ver, sonra meydi qaytarım. Yəni ki, bu adam elə meydini ala bilibsə, dəfn eləyə bilibsə, ona şükür eləməlidir. Çünki şakadır şaka. Yəni, başımızda elə bir təpəgöz var ki, başımızda elə bir təpəgöz var, o təhlükədir. Nəsə, burada tez-tez xəbərlərə baxa, buna bax. Aya, deyir, bal yiyənin poxunu yemək lazımdır, pox yiyənin poxunu yemək lazımdır. Siz Allah, Əli Kərimliyə qarşı çıxan buna bax, buna. Aya, ağıllı oldu, hə? Dələn vətənlərim, dünənki siqnalları zadı gördünüz də, necə? Yəni, nə demək istəyir? Nə demək istəyir? Buna bax. Bunun mədəsin İsa ağzından gəlir. Bizim bank işçiləri var. Deməli, pul götürməyə gedirik. Nəğir deyilən birisi var. Bizim bir şadlıq sarayısı var. İmkanlı adamdır o adam. Əvvəl məhkəmədə oldu. Rusiyanın bizə saat fərqi var idi. Lotariya, udan lotariya, hansı rəqəm isə dedizdirib onu lotariya adamlarla əlbir idi. O rəqəmi sırası tapdırırdı. Bir saat ərzində güyə udurdu. Belə şeylər eləmişdi, cinayət eləmişdi, o tapılmışdı, biraz türmədə yatdı. Nəsə, o Dondarda bir məmur olubdu, Nazir Mavinizə, bizim Dondar Quşlu kəndində. Ona ilişdi, ona Ramiz Zeynalovdu, yoxsa bax, belə bir adamlara ilişdi. Nəsə, biraz imkanı yaxşı idi, bir balacada. Nəsə, indi kredit götürmək istəyirik, dediyə alaq, 100 min götürək, 20 min mənə ver, heyvan zadalıyım, 80 min də sənə. İndi mən nə meyv qoyasıyam, nə torpaq qoyasıyam, o da şadlıq sarayını qoyasıyam. Nəsə, dedə qaldı, sən Lusiyi gəlməklə bancıya. Qıraqdan baxanda bilinir ki, sən kasıb adamsan. O banc işçiləri ilə uğraşdılar ki, o kasıb mədəsin İsa ağzından bəri gələn adamı sırası tanıyırlar. Yəni, indi bizim bancılarımızda, banc işçilərimizdə elə bir profesionallıq var. İndi bax, buna baxırsan, hə, bax, buna baxırsan. Bravo, acından ölür, başlayır, daxil işlər nazirini tərifləyir, nə bilim, ona hörmətin var, kəmal, sən kimsən, nəsən? Sən də buna bax, buna bax. 24 saat Əli Kərimliyə vaxt verir, buna bax, hə. Buna, indi heç nə, hökumət dağında durur, bir dənə maddə bununla qaldıra bilərlər də. Buna bax.
Buna. Ağza bak sen canım. Ağza bak. İnan mənim canan prezidentimi kimsə sən tərəfdən təqdir edir. Ondan sonra o erməni bayrağı ilə başının üstündə erməni bayrağı. Deyir canan prezidentimi kimsə təqdir eləsən. Mən sənə axırıncı dəfə deyirəm. Kərimlisən, məlimsən. Heç işimlə məşğul ol. Xoddama çıxıracaq. Heç deyil. Mən başımı xarab edəm. Ağıllı ol. İnan ki, beləsini heç arvadını çaldırmazlar. Bak. Əli Kərimlinin ən balaca bələdiyyə məmuru deyə hansısa bölgədə bax bunun bələdiyyə uçaskovusu. Uçaskovu belə bunun arvadına çaldırmaz ki, bu sifət əstağfurullah çox şey demək olmur da. Gör nə Əli Kərimə 20. Gör nə qədər uğraşlar var. İlham Əliyevin bir tərəfdən yaxşı tərəfi var ki. Nə qədər göt verən var hamısı ortaya çıxdı. Nə qədər uğraş var. Tanımayan uğraş qalmadı ha. Elə bir uğraş kalmadı ki o tanınmasın. Bax, biz sıxıldıqca nəinki prezidenti Əli Kərimliyə görə yox ha. Adicə qonşuluq münasibəti. Adicə nə bilim o. Hər şey ortaya çıxdı ki. Hamını tanıdı da. Kim bayisini uçaskovun altına qoydu? Kim bayisini uçaskovun altına qoydu? Kim nə bilim bunu mən vermək istəyirəm efirə. Değerli vətənlərim, bunu gəlin belə verək efirə, baxaq. Hizbullahın Tayvandan tələb etdiyi çağrı cihazları aslında nereden geldi? İran 5 ay önce Tayvandan 5000 çağrı cihazı sipariş veriyor. Tayvan çağrı... Yenə İranın barmağı var. Mən deyəndə o çolaq var ya, o Xameneyi deyilsin, nə deyilsin. Mən deyəndə ki, o İngilizdir, babası adını dəyişib ya o. Bütün o şəkili, nəsli, səcərəsi var. Mən də efirə vermişəm. İnanmırsınız. Bax, yenə İran. Lübnan cihaz alırsa devlətdir rəsmən. Devlətçiliyi var, devlətdir. Bu niyə? Çerez İran almalıydı onu. Niyə Çerez İran almalıydı onu? Baxaq hələ, danla. Danla baxaq hələ. Tayvan'dan 5000 çağrı cihazı sipariş veriyor. 5000. Tayvan çağrı cihazlarını biz yapmadık deyip topu Macaristan'a atmıştı. Edindiğimiz bilgilere göre Tayvan Yeni Taipei'de bir fabrikası olan Goldapol'la parçaları önce Macaristan'a gönderiyor. Sonra Budapeşte'deki Beck Danışmanlık çağrı cihazlarının parçalarını monte edip markanın etiketini basıyor. Beck Danışmanlık şirketinin verilen resmi adresi ise Budapeşte'de özel bir konut. Bu şirket Tayvan lisanslı cihazları Lübnan'a gönderiyor. İddiaya göre çağrı cihazları Lübnan'a gönderilmeden önce Mossad tarafından ele geçirildi ve 20 grama kadar patlayıcı koyuldu. Bu yılın başında Lübnan cihazları Hizbullah'a verdi. Bu arada Tayvan yarı iletken endüstrisinin tamamı ABD'ye ait. Golda Pola tedarik zincirini inceledi. Değerli vatandaşlarım, değerli soydaşlarım. Ne gezirdin? Dellerde, dalın gezir ellerde. Siz Allah deyip gedirdiniz, ölürdünüz. Ne oldu? Allah sizi koruyamadı. 20 gramlık patlayıcı koyuldu her birine. Və hamınız şikəst qaldınız. Ya telefona baxanın gözləri yoxdur. Ən rahat cibdə olanın bütün cins orqanı yoxdur. Bütün hallarda özü hamısı kişi xaylaqlarında olub da bu 99,9%. Və nə oldu? Siz o Allah deyirdiniz, Məhəmməd, İmam, Hüseyin. Nə oldu? Sizə kömək olmadı. Hani bu duanı oxu, şəfa tapasan, o biri duanı oxu, bərəkət tapasan, bunu oxu, nə bilim, qız tapasan, nə oldu be? Bir çeşiğinizi Allah korudu mu? O dediğiniz o Peygamber, Mehmet, ne bir ümmet. Bir denesinizi korudu mu? Şeytan evvelinden deyirsiniz. Koruyabildi mi? Görürsünüz mü? Ona göre elim. Baka bu kadına baka. Böyle bir kadın var. Bunun kardeşi de gazidir. Bunun kardeşi gazidir. Tikinti şirketinin rehberi bunu... Çinti şirkətinin rəhbəri, qızın qardaşı qazidir deməyə qorxur qazidir. Özü də bu qazidir, baxın, bu qazidir. Bəlkə də verməyək efirə, bu. İki dənə şəkilini göstərim də qazinin. Bir orduda olduğu vaxtı var, bu şəkildir. Bu şəkildir. Eləmi? Bu şəkildir. Bir də ordudan çıxdığı vaxtı bu şəkildir. İlhamla irəli. Ordudan çıxdığı vaxtı qazi, bax bu qazinin
bacısıdır da, bacısıdır. Bu qazinin bacısı Şamaxıda Sabir kəndində bir qadına təcavüz eləyibdi. Uşağa da yiyə durmur. Əvvəl aldadıb, sonra da. Gəlin baxaq. Şiva Zümrüt Arif kızı. Şikayetin sınayla bağlı. Şikayetin Nazım İnalı'yla bağlı. Nazım İnalı kimdir? Yol sayısı mümkün. Nazım rayon? Tam değil. Şamakı rayon sağlık meselesi. Yol sayısı mümkün. Neyle bağlıdır şikayetin? Ay bak arkadan söhbete bak. Hele bir bura bak söhbete bak. Şamaxının Sabir kəndinin yol idarəsinin müdürü. Ay qardaş. Bir kənddə niyə yol idarəsinin müdürü olmalıdır? Yol idarəsinin müdürü müdür deyilən adam. Regional olmalıdır. Məsələn, deyək ki, Xaldan Balakən regional yol idarəsinin müdürü. Müdür bir dənə olmalıdır bir regionda, qalanları milçək qvalyan olmalıdır. Bu nə deməkdir? Filan kəndin yol idarəsinin müdürü. Filan nəvim rayonunda 5 dənə yol idarəsinin müdürü. Ona görə deyil, hər özünü bir prezident hesab edir. Şakkıldada gedir bax. Yəni, konkret olaraq, nədir şikayətiniz? Şikayətin mənim üzrünə bağlıdır. Mən deyəndə ki, ay millət, kim harada işləyir, onları qayırmaq məqsədindən işə götürürlər. İnanmırsınız, bir balaca qayırılmayan yer haradır, orada kişilər azdır ha. Bir balaca tibb müəssisələrində, banisələrdə, bir də məktəblərdə. O da kişi azdır ha, kişilər azdır. Qalan hər yerdə ancaq qayırmaq məqsədindən götürür. Adam katibə götürüb, Bakirə qızı götürüb katibə. Qoca baba həlliyibdir Bərdan ana, deyib ailənə də sahib çıxacam, ayda 500 min manat verəcəm. Nəm, özünə də sahib çıxacam, arvadı hələ boşayıb sənə alacam, anlatmada nə var ki? Sonra nə olub? Uşağa sənət belə düzəldənmir. Bunu kim 10 nəfəri? Sonra baxıb ki, bunu kim 10 nəfəri qayırıb tulluyubdur. Qazinin bacısıdır ha. Qazinin bacısıdır ha. Mən deyəndə çəkib yarımcan olmayın ha. Yarımcan olmayın ha. Allah ömrünüzü tiksin sizin. Əlişir Süleymanov var idi, İsmailinin icra başçısının mavini də sağ əli, mavini. İcra başçının arvadını qayırdı, burada çıxdım efirdə dedim, baxmadılar. Dedim, bu əxlaqsızlıq eləyir, özə biraz yaraşıqlı da xoğraş. Adda Kamran, o 90-cı il hərbi buraxılışlarında olan bilir, Kamran. Mesqəti türkü. Qardaş, 20-yə qədər şəhid xanımını, şəhid qızını, şəhid anasını qayırıb, 20-yə qədər. İcra başçılarının neçəsini ortaya çıxartdım? Şəhid anasını, şəhid qızını, şəhid xanımını qayırır. Adil Əliyev neçədən şəhid xanımını, şəhid qızını qayırdı? Dedim, gedib ölməyin, Putinin, Erdoğanın, İlhamın maraqları üçün ölməyin. Vallahi yenə canınız suludur, bir balaca işləyirsiniz, ya yarımcan olacaqsınız, ya şəhid olacaqsınız. Gözümüz baxa-baxa, ya ruhumuz baxa-baxa, geridə qoyduqlarınızı məmurlar qayıracaq, siz necə düşünürdünüz? Bəzi geri zəkalılar var idi bizdə. Ukraynayan kişiləri öləcək, qızlar bizə qalacaq. İndi bəziləri Rusiya üçün düşünür. Rusiyanın kişiləri öləcək, Nataşalar qalacaq. Vallah məmurlarımız da düşünür ki, siz öləcəksiniz. Arvadlarınız, qızlarınız, analarınız qalacaq bunlara. Vallahi də, billahi də. Eşşək kimi bilirsiniz. Bak, üzü-üzümə, gözü-gözümə, şəhid anasını, şəhid xanımını necə təhqir eləyir, get bədənini sat, deyir, tərtərin icra başçısı. Bak, budur, bak, adam çıxıb orada təsdiq eləyir. Yaxşı, yalan deyirsə, versin də bunu məhkəməyə. Bak, bir icra başçısı müstəqil Məmmədov özünü müstəqil hesab eləyərək bunu eləyir. Mən yalan deyirəmsə, bak, bu adam yalan deyirsə, icra başçısıdır, milyonları var, versin məhkəməyə də. Axı, düz deyir, sabah o şəhid xanım oturacaq, o qeyrətlidir o. Nə qədər olmasa qeyrət, o deyəcək, mənə təcavüz eləməyə qalxdı. Mənə dedi, get bədənini sat. O deyəcək, axı. Dəyərli vətənlərim, bax, əyri otaq düz danışaq eləmi. Nazirlikdə, nazir mavini
Ne de o Xəqaniydi, neydi? Nazir muavini, nazirin kadrlar reisi. Üç tane şehit hanımını qayırır. Birini o açıladı, mayorun kadınıdır. Yedlaqlı mayorun arvadıydı. Onu vəzifədən, üzə düşdü. Də nazir hamısı bundan nazirlik danışırdı. Üzə düşdü, onu araladılar, başqa vəzifəyə göndərdilər. Bax, rayonda sən eləmin, qardaş. Təmiz söhbət eləyək də. Təmiz söhbət. Harada olursam o, 90% regionlarda, bölmələrdə hamı şəhidlərin xanımı, baba açıdır, hamı bilir hansısa şəhidin xanımı hansısa məmurdan həyat yaşayır. Yəni, yaşayır. Nicahını almadan, molla kəbini olmadan, zaks olmadan hansısa məmur. Çox məmurlar edir bunu. Çox məmurlar edir. Bax, qardaşlar, Zaqatalan icra başçıları, Əhmədzadələr, etdiyini ortaya çıxartdım. Ay qardaş, bax, hamısı da, hamısı nazirlər də işə götürürlər. Orada işə götürür. Burada hamısını yatağına soxurlar, götürürlər. Bunu bilirsiniz, bax, bunu Tozda da var beləsi. Nə Bərdədə də var beləsi. Gəncədə də var, hər belə deyək, bölgəsində var Gəncənin. Bakıda, Sumqayıtda, hər yerdə var, hər regionda. Məmur şəhidin xanımına gəzir. Şəhidin anasından gəzir. Şəhidin qızına patxod eləyib, işə düzəldib, onunla yaşayıb. Bunu sizin başda duranlar, hökumətin başında duranlar edirsə, generallar, nazirlər, Adil Əliyevə qədər bunu edib, Adil Əliyevin qayırdığı şəhid qızını çıxartdım, ortaya qoydum. Valla, vətən nə qəhrəmandır, sən öləsən, sənin gerdə qoyduğuna sataşacaqlar. Arzusuna çatsa da, çatmasa da, geridə qoyduğuna sataşacaqlar. Çünki idarəçilik bunu tələb eləyir. Mövcud idarəçilik bunu tələb eləyir. Evdə oğulları sındırmaq, namus oğulların namusla sataşmaq. Bunu tələb eləyir. Ona görə başımıza dönümsün. Hər şeyi iki dəfə fikirləşin. Bir adamda iki dəfə fikirləşin. Gedib Qarabağda kimlərinsə maraqları üçün ölməyin. Sən İlham Əliyev ordadsa sənin vətənin yoxdur. Həm ölkədə qulsan, xaricdəkilər gəlib, öz kimi ana bacılarının seçinə baxmaqlar, onlar hamısı istəməlisən, sənin mənim yuxuda görənmədiyimiz qızlar Ərəbin, Pakistanının, Kürdün, Hindistanının yatağına girməlidir. Sən evlənənməməlisən, ölkənin evlənən oğlanlarının, evlənənlərdən sayından çox boşananlar olmalıdır. Gör, nə vəziyyətdə uşaqlar çoxaldı bu qədər bax. İlham Əliyev uşaq iliyi satdırır, nə bilim, nə satdırır, nə satdırır. Uşaqları ayı noxuduraraq Mehriban ildə 200-300 uşağı kəsdirir. Yenə də uşaq çox da atmaq uşaqlar. Qərar verdilər, məcburi rayon sosialları məcburi sayla uşaq götürməlidir. Kimlərəsə verməlidir. Evlatlığa. Gördünüz mü? O qərar da verildi. Gördünüz mü? Var və qardaşlar. Yazırsın. Bu həyat sizə bir dəfə verilir. Sizi bir də bir ana dünyaya gətirməyəcək. O cənnət cəhənnəm deyirlər. Gələ teliyirlər başlarında daşa döyürlər. O bütün kitablarda var. Heç kim oradan xəbər gətirməyir. Bu dünyada çumu gəlirsən. O cənnət cəhənnəm olsa da o bir dünyada çumu gedəcəksən. Çumu olacaqsan. Bu dünyada işte bu dünyada birbirinin hakkını tələb edəmirsən, arvadını qızına sataşırlar, ya bunu aşk almışsan, işten çıxardı bu, işten bir adamı işten çıxartmaq, onun namusuna sataşmaq demək. İşten çıxartırsa sen ya bədənini satmalısın, ya Ali Üzülənin bədənini şərəfini satmalısın. Elə deyil mi? Sən səzini çıxartırsan, o bir dünyada göyə nə qədər? 7000 tabak, 50 ton yemək, bir zaftır. Hamısı yalan. Siz yekunlaşdıraq deyirəm. Yekunlaşdıraq. Mən sabahın üstünə sizinlə əlaqə saxlayardım. Mən xəbər edirəm. Sabah toxunacağım sabah. Budur bax Azərbaycan, budur bax. Baxın. Əli Kərim də səhv eləmirəmsə bunu paylaşmışdı. Baxın. Utanmırlar da İlham Əliyevin şəkilini gör hara bırakmışam. Baba pola bak, pola taktiğe vuranda takta gelir uşak düşür polun altına.
Uşaq düşür badvala bax, məktəbə baxın. İlhamla ama Heydər Əliyevin şəkli oradadır. Görürsünüz? Baxın, dəyərləmə tərəfi var. O məktəbə baxın. Məktəb. Gör, Ermənistanda bir dənə belə məktəb tapsanız, mən bax burada efir açacağım 2 saat. Auu eli uluyacağım. Ulamasam köpəyə uluyam. Bax Gürcüstanda, Ermənistanda, Rusiyada deyək, nə bilim Ukraynada, Qazaxıstanda, Özbekistanda, ən kasıb Tacikistanda bir dənə belə məktəb göstərin, bir dənə belə məktəb göstərin. Gündə efir açacağım, danışmayacağım elə. Burada it kimi uluyacağım. Canavar kimi yoxa, it kimi uluyacağım. Zincir deyəcəm. 2 saat. Bak. Buna bak. Bakın amirlər. Bakın ay 400 məktəb Azərbaycanda özləri deyir, mən demirəm. 400 məktəb qəzalı vəziyyətdədir. Qəzalı. 400 məktəb. 400. 400 məktəb. Nə deməkdir bilirsiniz? Elə bilin ki, yəni Qazax zonasının məktəbi demək. Bu arada Qubadlıya İlham Əliyev gedəsidir. Ay, ay, ay. Allah. Allah. Qadan alim. Ay, Allah. Oo. Oo. Səsini azaldım adamın səsi düşməz. Ay, qadan alim, ay. İlham Əliyev gələsidir. Adına bu səsi azaldım. İlham Əliyev gələsidir. Təsəvvür eləyin ki, İlham Əliyev gələsidir. Qubadlıya. 4 günə gəlmədi ya 5 günə. Bakıdan vurublar maşınlara xiyar şitillərini. Bax, belə-belə xiyar şitilləri. Çiçəkləmiş, bax, çiçəkləmiş xiyar pomidor şitilləri. Bax, belə-belə, bax, belə-belə vurublar ucu. Tez İlham Əliyev gəlir. Güya əhali əkinçilikdən məşğuldur. Güya əhali əkinçilikdən məşğuldur. Baxın, ay millət, yerləri traktordan tez qazıblar. Bakıdan maşınlarla şitillər gəlibdir. Çiçəkləmiş pomidor, üstündə balaca-balaca çiçək olan xiyar. Birisi də botanika şeylərindən o yetişdirirlər. Bax, burada hamısını. Baba, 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 hamısı xarab olub. Balacası da var, yekəsi də var biraz, çiçəkləmişi də var, çiçəkləməmiş də var. Şitirlər uca xarab olub. İndi təzdən sifariş eləyirlər. Bax, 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 bax. Ay, 5-6 günə qar yağır, ey ora. Qubadlıya bir yaxın günlərdə qar yağacaq. Ey, uca, Azərbaycan bəzi yerlərində uca qar tökübdür. Kəlbəcə, bir rayon yuxarı tökübdür uca qar. Ay kişi, gör ha. Yəni, indi AzTV çəkəcək onu ki, bax, belə çəkəcək. Bunu mənə oradan çəkib atıblar. AzTV çəkəcək ki, xiyarları zadı qoyacaqlar, belə düzəcəklər də İlham Əliyev. Ucaq sabah burada olacaq, tez axşam düzəcəklər. Xiyar, pomidor, nə bilim, badımcan. Bax, cənab prezident, heç kim boş qalmır. Bax, əkinçilik, Qarabağda, cənnət, cənnət. Bakıdan şitilləri gətirirlər, xiyar şitilləri. Xiyar xarab olubdur. Təzdən bir də maşınlar göndəriblər ki, İlham Əliyev gecikibdir, 4 gündən sonra gəlir. Şitillər gələn günü bastırılsın. Belə mutfilə biz görmüşdük ki, Gəncəyə ağaçları gətirirlər. Prezident Hazır rayona gedəndə ağaçları, yolkaları bastırırlar, sonra da yığıb aparırlar. Daha pomidoru xiyarı deyirsiniz. Güya Qarabağda məşğulluq var. Ha? Güya Qarabağda necə deyərlər, əkinçilik, bağ, bostan salıb, eləmi cəmaat? Boyunuzu yerə soxun məhzsinə. Buna dəyərlən vətənlər. Bir dən burada bir qəzalı şey var idi, onu da göstərmək istəyirdim. Qəzalı məktəb. Gəlin buna hələ Əfqan Muxtarının bu çıxışını şey eləyim, sizə deyim. Abzas Media prezidentin ailəsinin Ağdamların dədə-baba mülklərini qəsb etməsini araşdırıbdır. Paşa Holdingə bağlı şirkətə aid olan Ağdam City Hotel vaxtilə Ağdamda didərgin düşmüş məcburi köçünlərə məxsus mülklərin üzərində tikilibdir. Prezident İlham Əliyev ötən il hətta keçirilən hərbi əməliyyatların il dönümündə oğlu Heydər Əliyevlə birlikdə işğaldan azad olmuş ərazilərə səfər edib və o sentyabr ayının 19-unda Ağdəm, Xankəndi və Şuşada bir sıra açılış və təməl qoyma mərasimlərində iştirak etmişdi. Ölkə başçısı bu səfər çərçivəsində Ağdam şəhərinin mərkəzinə yaxın ərazidə inşa edilmiş Ağdam City Hotel kompleksinin açılışında da iştirak edibdi. 2022 oktyabrın 4-də təməli qoyulan bu otel Ağdam şəhərinin şəhəri bərpa olunmağa başlayandan sonra açılan ilk ulduzlu oteldir. Yəni quşxanadır.
Agdam City Otel ve LinkedIn sayfasına yerleştirilen məlumatda belə deyilir. 130 nömrədən ibarət olan 5 mərtəbəli oteldə restoranlar, fitness klubları, spa mərkəzləri, iclas və banket zalları fəaliyyət göstərir. Agdam City Otel prezidentin ailəsi üçün əhəmiyyətini təməl qoyma mərasimindən olan çəkilişlərdən də görmək mümkündür. 2022-ci il oktyabr ayında prezident əlindəki kapsulu otelin təməlinə atanda onu kənardan müşahidə edərək alqışlayanlardan biri də birinci vitse prezident olan həyat yoldaşı Mehriban Əliyevadır. Bu otelin sahibliyinin kimliyi isə Abzas Medianın araşdırmasını axtarsanız görəcəksiniz. Mehriban Əliyeva. Dəyərli əmətələr, birbaşa Mehriban Əliyevanın. Birbaşa Mehriban Əliyevanın. Dostlar, burada çox üzr istəyirəm. Bəzi atıqlarınız xəbərləri verə bilməyəcəm. Hətta bu qadının da çıxışını yarımçıq kəsdim. Qadının da çıxışını yarımçıq kəsdim. Şamaxlı qadının efiri yekunlaşdırırıq. Ona görə yekun söz olaraq dəyərli Arif bəyə söz verək. Arif bəy, buyurun son kəlmələrlə yekunlaşdıraq. Buyurun. Bircə dəqiqə üzr istəyirəm. Aha, buyurun. O bir xahişim var ki, o o şəxsin, o ölən o uşağın valideyni qoşulsun, yəni sabaha ya da birinci günə. Belə bir də ki, o yenə də elə tərtədə bitməyən problemləri bildirdim. Yenə efri mənə versən də 3 saat yenə bitmir. Problemlər o qədərdir ki, o qədər. Müstəqim Məmmədov da, inan ki, erməninin etmədiyini Müstəqim Məmmədovdur. Yəni, bax, elə Vallahi billahi, erməninin etmədiyini o adam edir. Çox, özür dilerim, söhüşdən danışır, bir sənə dərdi. İcra başçısı var. Vətəndaşı çox təhsil edir. İcra başçısı var, bəlkə müstəqimdən də çox pul qazanır. Bizə də gəlir oldum. İcra başçısı var ki, bəlkə müstəqimdən də çox pul qazanır. Ancaq şirin dildən. O İlham Əliyevin bir sözü var, deyir, pişiyi elə şey eləyərlər, adamın üzünü cırmasın. Yəni şirin dildən. Tofiq Zeynalova baxın, indi də tozun icra başçısı Zəhər Mamed. Amma şirin dildə. Xalqı iki qat artıq soyurlar, müstəqimdən də betər soyurlar. Amma şirin, müstəqim isə can deyiləsə də amma zəhrimar deyir. Sən bilirsən ki, o qazini sən bilirsən ki, göndərəcəksən, onu qəbul etmədən o qazi əlbəttə ki, gedib çıxacaq şeyə, mediaya çıxacaq. Facebook'a çıxacaq, YouTube'a çıxacaq, təsir edici söz deyilsə milyonlar baxacaq, sənin rayonuna, sənin adına pis olacaq. Gör, nə qədər arxayındırsa, elə bir qisas alır xalqdan. Bax, tozun icra başı, qazağın icra başından zəhləm gedən adam yoxdur. Ancaq çalışır ki, qaziləri qəbul eləsin, heç birinin problemi mediaya çıxmasın. Lənkəran da onu istəyir. Bir dəfə çıxdı, gördünüz, sırazı. Dedi ki, mənim dənizin qırağında, restoranlarında pulsuz yiyə bilər qazilər. Amma mediaya çıxmayın. Ay, amma bu adam bilir sənətlərdir. Özünün arxayındır. Bilir ki, hökumətin başındakilər ermənidir. Bu xalqı kim zorlasa, onu daha çox sevirlər. Gördünüz, ən əzazil icra başçılarından biri Səlyanın kiydi. Bir də Hacı Qabulun kiydi. Atasına qızıl suyundan da heykəl qoymuşdu. Yerlərini dəyişdilər. İki zalimin yerini dəyişdilər. Daha da yaxşı minsinlər. Gördünüzmü dəyərli əmətlər? Nə demək istəyirəm dostlarım, canlarım, ciyərlərim? İnsanlarla rəftar qaydasını belə bilmir. Birbaşa şəhid anasına söyür. Qaziyə söyür, qoalıyır. Məzluma söyür. Bir dənə də Yunis çıxmır da ağzının içindən qoysun. Yoxdur da tərəfdə. Yoxdur deyəsən, bir Yunis yetişdirməyib tərtər. Ermənilərə qarşı minlərlə qəhrəman yetişdirdi, amma ermənilərə qarşı minlərlə qəhrəman yetişdirən tərtər bir dənə müstəqim üçün savaşan bir oğul yetişdirməlidir. Sağ olun, salamat qalın, Allah sizi var eləsin. Arif bəy, siz də Allah bərxudar eləsin. Allah taala qabili dəstək, yəni fil atanlardan başqa, onların
dəstək də lazım deyil. Allah Taala qalan burada hədiyyə atanlar var, əvvəlcəyənlə atanlar var. Arada bir onlara təşəkkür edirəm. Sağ olsunlar. Vacib məqamlarda arayışda çatır. Və dəyərlən vətənlərim, Allah qabili izləyənləri, qabili sevənləri, qabili dəstəkləyənləri, qabili üçün layiq verən, bir də tıqlaq eləyən, əlinə gələn eləyənlərin Allah Taala diqqətlərin dürüst olsun. Allah onu istəsin, Allah onu tacib eləsin, Allah onu dardar qoymasın. Ağır seyidəlin dediklərim öz təsdiqini baxır. Allah Taala görürsünüz mü? Elə bir dəhşətli xəbər deyirəm, o xəbər yoxsa da belə. Elə bir proses yaranır, görürsünüz mən xəbərini. Neyse, bu dəfə Arif bəyin mikrofonu dur eləyir. Bilmirəm sizə necə gəlir, mən də dur. Gəlin də bir daşı olar. Sağ olun, salamat qalın, var olun. Sizi var bilərsin. Arif bəyin, sağ olun qardaş, çox sağ olun. Aman yarın, xanım qarayın. Sağ olun, sağ olun dostlar. Qabildən düzünə yazın, sayın.